Vaxtınız xeyir olsun. Bugün mayanın 4-ü 2021-ci il Osman Qızı TV canlı yayıma başlayır. Son bir neçə gün ərzində Azərbaycan paytaxtında bir neçə etiraz aksiyası keçirilib. Bu aksiyalar müxtəlif tələblərlə keçirilsə də, məsələn, Azərbaycan Dövlət İqtisad Universitetinin qarşısındakı aksiya tələbələrin tələbləri yaxud gəncə işçi valideynlərinin keçirmiş olduğu aksiyada isə gəncə işçi məhbuslarının ədalətsiz məhkəmələri ilə bağlı olsa da, aksiyaları birləşdirən cəhətlərdən biri də ondan ibarətdir ki, hər bir aksiya eyni minvalla və qəddarlıqla polis qüvvələri tərəfindən dağıdılıb. Bugünlər Azərbaycanda daha bir aksiya keçiriləcəyi gözlənilir. 7 may mitingi mühacirətdə olan siyasi bloggerlər tərəfindən çağırılsa da Azərbaycanda ona reaksiya güclənməkdədir. Bu etiraz ərəfəsində son durumu mən aksiyanı çağıran qrup nümayəndələrinin özləri ilə müzakirə edəcəyəm, bəyənirik, paylaşırıq. Eyni zamanda yayımımızda biz sizin zənglərinizi də açacaq və sizin də təklif və fikirlərinizi eşitməyə çalışacaq. Salamlayıram, sizi xoş gördük. Təşəkkür edirəm yayıma qatıldığınız üçün. Salam, sevinç. Əvvəla, Süleyman bəy, mən sizdən başlamaq istərdim. Hələ aksiyaya bir neçə gün qalsa da artıq təşkilatçılarla bağlı narazılıq müxtəlif təbəqələrdə eşidilməkdədir. Hətta instansiyalara daha doğrusu səslənməkdədir. Bugün hətta Milli Məclisdə belə macir bloggerlərin məsələsi müzakirə olunub. Sizcə bu müzakirələr, sizin münasibətiniz bunun arxasında nə dayanır, nə məqsədlər həyata keçirilir? Çox sağ olun Sevinç xanım. Təşəkkür edirəm ki, yenə biz bloggerləri bir araya yığmışsınız, toplamışsınız. Bütün qardaşları da salamlayıram, həmkarları, əqdadaşları və bizi izləyən hər kəsə Allahın salamı olsun deyirəm, bəyənin, paylaşın, belə, yəni paylaşmaq çox gözəldir. Dəyərli vətənlər, dəyərli azərbaycanlılar və Sevinç xanım, doğrudan da bilirsiniz necədir. Hal-hazırda 7 maya, yəni 3 gün qalıb və Azərbaycan hakimiyyəti həqiqətən də yəni sirkələnməyə başlayır. Məsəl üçün biz keçən dəfə də mənim kanalımda yığışdıq ki, hakimiyyət çat verir bu formada, yəni başlıqlar. Bunun deməyə bizim əsasımız var. Məsəl üçün indi Milli Məclisə təbii ki gələcəm. Amma Azərbaycan hakimiyyətini və iqtidarını bəzən doğrudan da başa düşmək olur. Niyə? Tam sən hakimiyyətdəsən, iqtidarsan yaxud belə deyək də, Əliyevsən, Vəliyevsən fərq etməz. Biz də mühacirik, müxalif fikirli insanlarıq. Yəni şəxsən mən heç bir partiyanın üzvü deyiləm. Müxalif fikirli insanlarıq. Yəni bizim aramızda hansısa bir xoşa gəlməz hal olanda müəyyən bir çərçivəyə qədər, bir xəttə qədər Azərbaycan hakimiyyətini başa düşmək olar. Amma hakimiyyət doğrudan da çox mənəviyyatsızlıqlar edir. Bunu qoyuram bir kənara. Yaxşı, bəs Azərbaycanın bu cib müxalifətinə nə olubdur? Özünə müxalifət deyənlərə Azərbaycanda öz aləmində dırnaq arası təbii ki fəaliyyət göstərənlər, ey sizlərə nə olubdur? Dayanmadan 7 may kim bu mitingi təşkil edir? Burada xaos yaratmaq istəyirlər. Özləri Azərbaycandan kənarda Avropada, qeyri-Avropa ölkələrində oturublar. Başa düşmədim. Sən oturmusan da 30 ildə Azərbaycanda. Elə. Yəni, mən bilmirəm, bilməmişəm, üzr istəyirəm, çəkirləm kənara. Buyur, elə. Süleyman bəy, mən qaçırmışam bunları. Söhbət hansı müxalifətçilərdən gedir? Bu ittihamları eşidirən, səsləndirən kimlərdir? Var belə partiyalar, var. Yəni, istəmirəm onlara şərəf olar və yaxud reklam olar. Çünki antireklamın özü də bir reklamdır. Amma partiyanın əvvəlində nə bilim nə gedir? Qırmızı partiyadır, yaşıl partiyadır. Nə bilim, nərə, rəng söhbəti var orada. Hə, yəni bunlar tökülüşüblər bu dəqiqə, tək o deyil ki, bu digər cib müxalifətlərdir. Niyə? Çünki Süleyman Süleymanlı və digər bloggerlər bunların hakimiyyətdən aldıqları bəzi şeyləri faktlarla ortaya qoydular. Harada yığışdılar, hansı hüquq evində yığışdılar, nə qardılar, nə inədilər və s. və s. və s. Amma olmaz. Bu tipli olmaz. Siz müxalifətsiz, sən müxalifətsən, sizlər orada birləşməlisiniz. Biz miting eləmirik, bizi qoy qırağa, elə görün bir 10 nəfərlə, 15 nəfərlə. Heç olmasa bir cəhd elə görün. Ancaq iki fikriniz, zikriniz bələdiyyə sədri gəldi. İlham Əliyev 3 gün sonra vuracaq o məmurlar.
İlham Əliyev vurandan sonraki məmurlar, yaxud da ki, yenə deyirəm, o ortalıqda gəzən çərtikə oxşayan məmurlar var. Bələdiyyə sədrləridir, ay nə bilim nə sədrləridir də o balaca, iri buynuzları olmayan məmurlar. Dayanmadan onların qabrığasına döşürsünüz. Tamam, okey, mən anladım, başa düşdüm, siz də indi mübarizənin bu hissəsini seçmişsiniz. Amma bəs həqiqətən Azərbaycan vətəndaşının, xalqının başına gətirilən bu müsibətlərin, belə deyim də, bir imza atanlar var. Bunların bir banisləri var, Əliyevlər var. Niyə bir dəfə çıxıb demirsən ki, ey İlham Əliyev, lap cənab prezidentdir, nə olar? İlham Əliyevdir, nətər deyirsən de, ölkənin baş prezidentidir, nəm Ali başkomandanıdır. Amma bir denən də, denən ki, ey İlham Əliyev, nətər oldu bir gecənin içində birinci xanımınızı gətirdiniz, qoydunuz vitse prezident, bu nətər oldu? Niyə siz 2003-dən bugünə buradasınız? Niyə getmirsiniz? Niyə prezident seçkiləri saxtalanır? Və s. və s. şablon kimi sözlər var ilaxır. Amma bunların işi nədir? 7 mayda bir qrup, indi bunların sözündən söz tutanlar da var Sevinç xanım. Bugün Milli Məclisdə təəssüflər olsun ki, özünə buna bilmirəm nə demək olar. Neyse, millət vəkili deyən bəzi bu Razi Nurullayevlər, digərləm Nurullayevlər çıxıblar məhz bizim haqqımızda danışıblar və bunu da bir xoş xəbər kimi belə deyək də Murad Dadaşovun kanalı Xəzər TV götürüb dayanmadan aha veribdi, nə qayribdi, neyinib. İstəyirəm Sevinç xanım, imkan varsa bir dəqiqə 10 saniyə bir səsdir, görüntü olmadan onu efirə verim. İzləyicilər də izləyin, bəyənin, paylaşın, dəyərlən vətənlər, görün. Görün, Azərbaycanı bu bataqlıqdan xilas etmək istəyirik. Amma görün, Azərbaycan hakimiyyəti nə deyir və nə edir. Buyurun. Təəssüf doğuracaq bir xəbər var. Daha doğrusu, təəssüf edirəm deyən var. Təəssüf edirəm ki, mədəniyyətsiz, savadsız, ağzını söyüşlə açıb bağlayan bir qrup var və onlar ölkəmizdə də bir qisim insanı təsir altında saxlaya bilir. Ağına bozuna baxmadan hər kəsi təhqir edir, şəxsiyyətini alçaldır. Bunu Milli Məclisin bugün keçirilən iclasında deputat Razi Nurullayev deyib. Deputat bildirib ki, bizdə də Türkiyədə olduğu kimi sosial şəbəkələr haqqında qanun qəbul edilməli. Sosial şəbəkələrin nümayəndəsi mütləq Bakıda oturmalıdır. Əlavə olaraq, xaricdə oturub ölkəni, insanları, siyasətçiləri, dövlətin atributlarını və ölkənin birinci şəxsini, onun ailəsini ən kəskin ifadə təhqir edən şəxslər barədə bütün səviyyələrdə siyasi danışıqlar aparılmalı. Onların həbsi və ölkəyə verilməsi tələbi irəli sürülməlidir. Onların hər bir videosu cinayət xarakterlidir və bu məsələnin qaldırılması siyasi müstəvidə və dövlət səviyyəsində olmalıdır deyə Razi Nurullayev bildirib. Onun sözlərinə görə ikinci bir qrup isə ölkədədir və onların arasında xeyli siyasətçi və ya özünü belə hesab edən fəallarda var. Çox maraqlı, təşəkkür edirəm sizə. Deməli, bu bugün Xəzər TV-də mən belə başa düşdüm verilən reportajdır və Milli Məclisdə gedən müzakirə haqqında. Əslində, mən bu müzakirəyə qayıdacağım ona görə ki, həqiqətən çox təhlükəli burada təkliflər səslənirdi. Biz bilirik ki, Türkiyənin ən çox dünyada tənqid olunduğu faktlardan biri də məhz ölkədə sosial şəbəkə ilə münasibətlərdir, qəbul etmiş olduğu qanunlardır və bəli, Razi Nurullayevin dediyi kimi Google, Facebook və YouTube-dan nümayəndə saxlamaq tələbidir Türkiyə də və s. və faktiki olaraq müxalifətçi kimi özünü pozisyon edən bir şəxs əslində dünyanın tənqid edib pislədiyi bir vəziyyəti Azərbaycana gətirməyə çalışır. Mən istəyirəm ki, biz danışdıqca bizim izləyicilərimiz də öz reaksiyasını yazsınlar. Siz necə hesab edirsiniz? Razi Nurullayevın bu təklifinə sizin münasibətiniz necədir? Sosial şəbəkələri bu cür senzuraya almaq, bloklamaq, sosial şəbəkələrini tələb etmək ki, onlar Türkiyədə olduğu kimi bizdə də öz nümayəndəliyini açsınlar. Bu isə ondan ötürü ki, əlbəttə istədikləri materialları bloklamaq, çıxartmaq, işıq üzü görməsini əngəlləmə. Dediyim ki, Türkiyənin ən çox tənqid olduğu məsələlərdən və beynəlxalq dünya ilə münasibətlərində gərginliyə səbəb olan məsələlərdən biri də məhz budur. Türkiyədə sosial şəbəkələrlə bağlı olan, qüvvədə olan qanunvericilik. Buyurun, çox maraqlıdır. Yəni, faktiki olaraq müxalifətçi özü təklif eləyir ki, bu qrup cəzalandırılsın, ölkəyə buraxılmasın və həbsə atılsın. Sevinç xanım, icazə verin, mən bu şeyə münasibət bildirmək istəyirəm. Əvvəla sizə təşəkkür edirəm ki, yenə bizi bir araya topladınız.
Elə bu gün də bilmirəm üst-üstə mi düşdü sizin bu canlı yayımda bunların bu çıxışı. Baxın, hər kəs eşitdi, xalqımız da eşitdilər. Azərbaycan, baxın, Azərbaycanın ən böyük ali qanunverici, idarə edici orqanı sayılır Milli Məclis, Azərbaycan parlamenti. Baxın siz, sanki Azərbaycanda problemlər bitibdir, vətəndaşların problemləri bitibdir. Azərbaycanın o Milli Məclisində oturan %70-i Azərbaycan millətinə, qanında Azərbaycanlı qanı daşımayan həmin bu insanlar oturub Avropada işləri müzakirə edir. Amma özlərinə sual vermirlər ki, niyə görə bu xaricdə yaşayanlar lap sizi deyəlim təhqir edir? Niyə görə, ha? Adama sual verirlər. Yaxşı at özünə qamçı vurdurmaz. Sən yaxşı ol ki, biz də çıxıb deyək ki, halal olsun filan deputata. Milli Məclisə halal olsun. Sizin işiniz, gücünüz yoxdur mu? Xalqın bu qədər problemi nə var? Qazilərimiz bu gün dəhşətə gəlmiş. Mesevimiz xanım. Sosial şəbəkələrdə qazi çıxıb deyir ki, deyir, mən böyrəyimi satmaq istəyirəm, deyir. Mənə baxmır. Adam 45 günlük savaşda canını qoyub. Canından bir parça itirib. Gözünü, ayağını, qolunu itirib. Adam məcburiyyət qarşısında çıxıb deyir ki, mən deyir böyrəyimi satıram. Biri deyir ki, mən özümü asmaq istəyirəm. Biri körpüyə çıxır. Ay Azərbaycan Milli Məclisində oturan hakimiyyəti, dövləti, xalqı idarə edənlər, ölkəni idarə edənlər. Hə? Sizin işiniz, gücünüz yoxdur mu ki, durub siz bizi oturup müzakirə edirsiniz? Və özünüzə sual vermirsiniz ki, bu blogerlər sizi niyə tənqid edir, niyə təhqir edir? Bax, niyə görə də? Bunu özünüzə hiç sual verdiniz mi? Xalqın problemləri mi bitdi ki, siz oturup xaricləşərək və sosial şəbəkələrə bura əl uzatmağa çalışırsınız. Yaşadığımız ölkələrə deyirsiniz ki, yaşadığı ölkələrə müraciət olunmalıdır ki, onlar Azərbaycana gətirilsin. Ha? Azərbaycana gələk yaxşıca işgəncə verib 3 gün ərzində bizi işkəs eləsiniz də, öldürəsiniz də. Ağlınız özünüzə getməsin. Bura İsveçrə, Almanya və yaxud da Fransa, digər ölkələr sizin kimi elə diktatura burada hökm sürür və yaxud da burada sosial şəbəkələrə burada limit qoyurlar, cəmaata yox, şəxsiyyət vərəqəsindən sosial şəbəkəyə girəcəkmiş də, dövlət bunu nəzarət eləyəcək, nə bilim, nə edəcəklər. Özünüzə hörmət eləmirsinizsə, bu xalqa hörmət eləyin. Bəsdir, onsuz da 30 ildir oturmuşsa orada, xalqa ələ salmaq da məşğulsuz. Hərəniz orada bir deputat çıxır, orada ağzına gələni danışır, gündə bir söz deyir. Biri deyir soğan deyir, safsınlar dolansınlar. Biri deyir, konkret insanlardan ələ salırlar, insanlarla dalga geçirlər bunlar. Azərbaycan xalqı, siz bunları görürsünüz. Bunlar üçün, Azərbaycan hakimiyyəti üçün, Milli Məclisdə oturanlar üçün siz maraqlı deyilsiniz. Bunlar sadəcə dəli olublar ki, bizim bütün zirzibillərimizi atıb dökürlər çılpaqlığıyla. Bu blogerlər sizin da ailə üzvünüzdə kimi, ailə daxilinizdə nələr baş verir? Korrupsiya faktları onsuz artıq bu gün normal qəbul olunur ki, hə, filan məmurun, filan nazirin bu qədər yeyintisi var, xaricdə mülkiyyət var. Bunu artıq biz çatdırmışıq, xalq bunu çox təəssüf artıq normal qəbul edir. Amma Avropada belə bir şey yoxdur. Hansısa bir məmurun korrupsiya faktı aşırı olan kimi dərhal cəzalanır, həbsə atılır. Və indi məcbur olmuşuq ki, sizi artıq bu təhqir vəziyyətinə gələk, özünüzə gəlin, xalqa xidmət eləyin. 30 ildir oturmuşsunuz orada, heç bir işə yaramırsınız orada. Xalqdan maraqlanmırsınız. Cəmaatdan, bu kasıb qazilərdən xəbəriniz yox. Şəhid ailələrindən xəbəriniz yox. Hələ bir çıxıb burada deyirsiniz ki, onları susturmaq, Azərbaycana gətirmək lazımdır. Heç utanırsınız mı? Azərbaycan xalqının problemi bitdi, siz artıq bizi müzakirə edirsiniz. Niyə özünüzü hörmət eləmirsiniz siz? Nə qədər ki xalqdan bax belə deyim də, üzr istəyirəm ifadəmə. Nə qədər ki xalqdan siz məzələnəcəksiniz, xalqı ələ salacaqsınız. Biz də bax bu sizə qarşı bax bu mübarizəni davam eləyəcəyik. Ya İlham Əliyev başda olmaqla o Milli Məclisdə istefa verəcək, ya da ki biz bu mübarizəni davam eləyəcəyik. Və yenə də deyirəm, ağlınızdan çıxardın ki, hansısa bir Avropanın yaşadığımız ölkələr bizi götürüb sizə verəcək, verməyəcək. Özünüzə gəlin, adam olun. Biraz da olsa mənəviyyətiniz olsun, kişiliğiniz olsun, namusunuz olsun, qeyrətiniz olsun. Hələ ki bu qədər məndən sevmiş xanım. Teşekkür ederim. Aslında, bəli, buyurun, eşidirik sizi, Orxan Bey. Teşekkür ederim Sevinç Hanım. Ben bu günleri
Həqiqətən də bu Razi Nurullayeva bir günlük belə deyək də Sevinç xanımın efirində şərəf verəcəyəm. Bir günlük. Xahiş edirəm izləyicilərdən bəyənin və paylaşın efirimizi ki, daha çox insanlar izləsin və həmən o Razi Nurullayev yaxın əyləşsin ekranlara. Razi Nurullayev kim olub? AXCP sədri Əli Kərimlinin bir nömrəli 56-sı olub. Çünki o 56 olub. Mən onu təhqir eləmirəm. O insan AXCP-dən qovulub. Çünki o dövlətə işləyirdi. Vəssalam. AXCP-nin arasında nə olub, nə olmayıb bizə dəxli yoxdur. Amma bugünləri Razi Nurullayev gedir, əgər parlamentdə əyləşirsə, bugünləri özünə deputat deyirsə, xalqın vəkili deyirsə, nəyə görə sən bugünləri xalqın vəkilliyini eləmirsən, Razi Nurullayev? Nəyə görə bugünləri kasıb ailələri, bu qədər aksiya keçirdən insanların yanına çıxmırsan ki, mən bir millət vəkiliyəm. Mən sizə dəstək verə bilərəm. Dərdinizi mənə danışın. Niyə xalqın yanında deyilsən? Niyə? Sizə yer eləyir blogerlər hakimiyyətin üz qaraları. Bax, bu hakimiyyətin üz qaralarıdır. Bu hakimiyyətin üz qaralarına ağızlarından gələnləri deyir. Niyə deməsinlər? Niyə deməyir? Ya mən, ya digər blogerlər. Ha, bunlar xalqın sərvətini oğurlayıblar. Bunlar xalqın haqqını oğurlayıblar. Bunlar xalqın uşaq pullarını oğurlayıblar. Bunlar xalqı əziblər, tapdalayıblar, mitinqə çıxanları söyüblər, şəhid ailələrini təhqir eləyiblər. Qazilərimizi birinə kimi əziyyət verirlər. Nəyə görə sizi təhqir eləməyək? Ha? Sizin damarınızda əgər Azərbaycan qanı axsaydı, siz bunlara yol verərdinizmi? Bugünləri Qarabağ alınmadığı halda siz qayıdıb deyirsiniz ki, Qarabağ Azərbaycandır və xalqı aldadırsınız ki, güya siz Qarabağ almışsınız. Hanı Xankəndi? Hanı Xocalı? Qan yaddaşımız? Hanı Xocavənd? Hanı Ağdərə? İlham Əliyev? Bax, sənin satqın deputatların da əyləşdirmisən Milli Məclisdə. Bugünləri xalqa bunlar yanlış informasiya yönətsinlər deyənə, yanlış bunları təlimatlandırsınlar deyənə bugünləri. Sovetski sakinləri çıxırlar ki, İlhamla irəli. Elə bilirsiniz ki, sizə ev verəcək İlham Əliyev. Elə bilirsiniz ki, yaltaqlanmaqla siz ev eşi sahibi olacaqsınız. Bəs siz evladlarınızın üzünə necə baxacaqsınız? Hə? Siz nəvələrinizin üzünə necə baxacaqsınız? İlham Əliyev fəxr ediləsi mi prezidentdir? Xeyr. Hər kəs deyə bilər ki, xeyr. Əgər İlham Əliyev vətənini, dövlətini, xalqını sevsəydi, 10 noyabrda gecə saat 3-də xəyanətcəsinə gecə saat 3-də o qətnamiyə imza atmazdı. Bunlar blogerlər nə deyir? Blogerlər deyir ki, çıx xalqını qarşısına İlham Əliyev. Xalqın haqqını ver. Bunlar blogerlər xalqa nə deyir? Ay cəmaat, 7 may sizin gününüzdür. 7 may sizin meydanınızdır. Kimin Azərbaycanda haqqı pozulubsa, uşaq pulları verilmirsə, kimin pensiyası əlindən alınıbsa, hansı qaziyə yardım olunmursa, hansı qazini, hansı şəhid ailəsini təhqir edirlərsə, hansı icra başçısı sizi saymırsa, sizin şikayətlərinizə baxmırsa, çıxın, haqqınızı tələb eləyin. Məgər biz kimisə söyürük mü? Biz kimisə təhqir mi eləyirik? Xeyr, xeyr. Əli Nağıyevin atasının gic-gic videoları yayılır. Gör nə gündəsiniz siz. DTX rəisinin, atasının gör hansı videoları yayılır. Ya da Rövnəq Abdullayev bu əxlaqsızlıqları siz gətirmişsiniz Azərbaycan xalqına. Siz gətirdiniz Məhəmməd Mirzəlinin bacısının video görüntülərini qoydunuz. Siz gətirdiniz Cəmil Həsənlinin qızının video görüntülərini qoydunuz. Elə bildiniz ki, bu sizin əlinizə su mu tökəcək? Siz elə bildiniz ki, blogerlərdən sizə cavab gəlməyəcəkmi? Yoxsa klanlar blogerlərə hansısa məlumatları göndərməyəcək? Biz heç bir klana işləmirik. Sadəcə olaraq faktlarla sizi vururuq. Sadəcə olaraq faktlarla sizi sustururuq. Ona görə siz götürə bilmirsiniz. Ona görə partlayırsınız ki, bunları necə susturaq? Bunlar pul müqabilində susmur. Bunlar nətər deyib, döylürlər, susmurlar, güllələnirlər, susmurlar. Bunlar nədirlər?
Bu nətər gəncliyidir? Bunlar niyə axı əyilmir bu hakimiyyətə? Əyilməyəcəyidir. Biz yalnız Allaha əyilirik. Və salam. Azərbaycan xalqına da xidmət eləyirik. Və ölənə kimi də eləyəcəyik. Çünki sizin kimi xainlər, sizin kimi quldurlar Azərbaycanı yıxdınız, sürüdünüz, talan elədiniz, torpaqlarımızı satdınız, qız gəlinlərimizi pozğunluğa sürüklədiniz. Bunun bədəlini şəxsən İlham Əliyev, Mehriban Əliyeva mütləq ödəyəcəksiniz. Təşəkkür edirəm sizə. Mən sizə təşəkkür edirəm, Orxan bəy. Buyurun, Süleyman bəy. Yok, özür dilerim. Manaf Bey. Sevinç Hanım. Olur mu? Bel, buyurun. Evet, evet, teşekkür ederim Sevinç Hanım. Koştuğumuz için minnettarım. Blogerler bir araya topladığımız için nihayetinde de Allah sizden razı olsun ki halkın bugününde blogerlere destek verirsiniz ve halkımızı yani mariflendirmekte, halkımızın hakkını istemekte bize yardım ettiğiniz için size minnettarım bildiririm öz adımdan ve dostlarımın önünden. Demek Sevinç Hanım, ben bu meseleye geleceğim. Birinci de buradan başlayayım. Cemiyetten abort olunmuş Razi Nurulluev ve onun Şıltak prezidenti onu bilmelidir ki, biz Azerbaycan uğrunda savaşırız. Ve Razi Nurulluev, sana deyirəm buradan, bunu sen bilmelisin ve kulaklarında sırrı edin. Sen özün yaxşı bilirsin ki, İlham Əliyevdən qabaq bu xalq səni yani təkliyəcək, istəmirəm nəsə deyəm, səni təkliyəcək. Çünki sənin kimi əclaflara görə, mən özür istəyirəm efir qaydalarını bozduğum üçün, sənin kimi insanlara görə bugünləri bu xalq əziyyət çəkir. Çünki sənin kimi 5 dənə cəmiyyətdən abort olunmuş məxluqlar var deyə, insanların başını hələ də aldadır deyə bizim cəmiyyət bugünlərdir. Siz savadsız və savadsızlıqdan da əlavə ola bilirsin, nəsə savadınız var, bunu xalqın uğrunda yox, xalqın əlindən istifadə edirsiniz. Və siz namussuz adamsınız. Çünki ona görə ki, siz xalqınızı yox, bu günləri İlham Əliyevin rejimində dəstək verirsiniz. Siz kim, heç kimi özünüz bilirsiniz ki, heç bir yerdən tərpədə bilmərsiniz. Qaldı ki, qanun qəbul edilməsinə, Razi Nurulluev, siz müxalifətçisiniz. Siz bizə öyrədin, görək, sizi kimi yaltaqlanmadan və dombalmadan necə müxalifətçilik etmək olar. Bizə bunları öyrədin və hansısa qanunu qəbul etdirmək üçün sizin Milli Məclis hamısı, bilirsiniz nədir, qoyunlardır. Yığışmışsınız ora, bəldiyirsiniz oradan bir-birinizə. Yəni, sizin də çoban İlham Əliyevdir. Pastuxunuz, yəni çobanınız desə ki, bu günləri çıxın oradan, ağzınıza gələn, ağlından keçməyən, insan ağlına zidd olan, məntiqə zidd olan, hər hansısa bir qanun layihəsinə qol çəkin. Siz nəinki şərəf, namus, qeyrət, konstitusiya, Quran, nə bilim, nəyə inanırsınız, nəyə özünüzə atribut bilirsiniz, bayraq. Bunların hamısını bir dənə İlham Əliyevin o sözünü dəyişən bərsiniz. Sizin qəbildən olan, Azərbaycanda özünü siyasi adlandıranlar hamısı bizim üçün, bax bu bloggerlər üçün, yəni zibil parçasından artıq bir şey deyəsiniz. Mən sizi, yəni şərəf verirəm, burada sizin adınızı çəkdiyim üçün, hörmətli Razi Nurulluev, gedin, öz taytuşlarınızla oynayın, yəni bizdən yox, indi orada Sərdar var, digərlər var, istəmirəm adlar çəkəm. Gedin onlarla oynayın, bizim işimiz, gücümüz var, biz xalqı 7-sində çağırmaq istəyirik ki, gəlin haqlarınızı tələb edin. Və haqlarınızı, hüquqlarınızın bərpası üçün özünüz meydanlara çıxın və heç kimi də özünüzə lider götürməyin. Mənim xalqım, lider sizin özünüzsünüz. Ağ atlı oğlanın ağ atı ölüb, daha gəlməyəcək oğlan. Oğlanlar sizsiz. Çıxın meydana, haqqınızı istəyin, hüquqlarınızı tələb edin. Sizin, mən bilirəm indi bütün hər tərəf fundamental insan haqq hüquqlarınız sizin ayaqlar altındadır. İlham Əliyev üçün siz, vallahi deyirəm, sən mənim xalqımsan, sən mənim hər şeyimsin. Vallahi balamdan da keçmişəm, atamdan da, anamdan da, and olsun ki, Rəbbimə, nəyə inanırsınız ona? Mən hər şeyimdən keçmişəm sizin üçün. Amma İlham Əliyev sizə öz zooparkındakı heyvan kimi baxır. Yəni, bundan ayrılmaq lazımdır. Bu təfəkkür atmaq lazımdır. Siz insansınız. Sizin hüquqlarınız var, sizin haqlarınız var. Başqa ölkələrdə insanlara hörmət var. Heyvanlara da hörmət var. Ağaclara, bitkilərə hörmət var. Bu dəqiqə Fransada bitki
haklarından söhbət gedir. Anlayabilirsiniz mi? Siz bilirsiniz nə gedir. Deyir ki, hansısa cücüləri öldürmək olmaz. Otun üstdəki o otlara dərman təkib bu cücüləri öldürmək olmaz. Fransa bir-birinə qarışır. Siz insansız, sizin balalarınız var. Sizin balalarınızın hər şey əlindən alınır. Siz doğum evinə gedəndə də pul verirsiniz, oradan çıxanda da pul verirsiniz. Siz İlham Əliyev anlayıram, dövlətçilik elə qurub ki, elə bir İlham Əliyev dövlətdir, necə bir Şahin deyildi. Və yəni siz də onun qullarısınız. Niyə o? Qətiyyən elə deyil. İlham Əliyev prezidentdir, sluqa narodu. O sizin qul xidmətçinizdir, qulluqçunuzdur. O heç kim deyil. Onu gözünüzdə böyütməyin. Siz istədiyiniz vaxt onu oradan rədd edə bilərsiniz. Özünüzə yeni bir başqan seçə bilərsiniz. Çünki o özü özünü seçir. O konstitusiyanın 6-cı maddəsini necə bizə izah edirsə, o işləri edib o. O hakimiyyəti mənimsəyib və onun cəzalanması konstitusiyanın 6-cı maddəsində göstərilmişdir. Onu xalq, o ən qatı cinayətkardır və o bu cinayətləri ər ya da gec tutduğu cinayətlər üçün o Azərbaycan konstitusiyasının qarşısında, qanunvericiliyi qarşısında cavab verəcək. Bunu belə biz qoymayacaq. Biz də sizdən istədiyimiz odur ki, çıxın, adi öz fundamental haqlarınızı istəyin. Baxın, sizin bütün haqlarınız, sizin məhkəmələr, siz bilirsiniz ki, Azərbaycanda məhkəmə yoxdur. Ona görə məhkəməyə müraciət etmişsiniz. Siz bilirsiniz ki, Azərbaycanda polis yoxdur, polisə müraciət etmişsiniz. Siz hər şey sizin öz halınıza buraxılır. Belə dövlətçilik olmur. Dövlətçilik anlayışını anlamaq lazım. Dövlətçilik nə demək? Mən indi çox danışmaq istəmirəm. Təşəkkür edirəm sizə. Çox sağ olun. Qabil bəy, nəyə görə ehtimalda Azərbaycan vətəndaşları bu etiraza gəlməlidir? Buyurun. Deməli, mən birinci ilk növbədə Sevinç xanım sizə və izləyicilərinizə təşəkkür edirəm bizim efrimizi izlədiklərinə görə, bizi dəstəklədiyinə görə. Sabah da inşallah meydanda dəstəkləyəcək. Allah onları var eləsin, Allah onları bərxudar eləsin, Allah hamını bu rejimin bəlasından xilas eləsin. İkinci əsas bu bir-iki kəlmə sizin sualınıza cavab verməmişdən qabaq bu Razi Nurullayev barədə deyərdim. Tamaşaçılar, onu demək istəyirəm ki, Mehman Hüseynov bunun əsl olmayan simasını açıb ortaya qoyubdur. Yəni, Mehman Hüseynovun sonuncu videosunda baxsanız bilərsiniz bu necə şərəfsiz, səviyyəsiz, necə alçaq adamdır və s. və ilə axıra. İlham Əliyevdən də şərəfsiz, deməli o 56 dənə, deyək ki, indi bir neçə partiyanı çıxaq, o bir 50-yə qədər 50 partiya var ki, ancaq elə İlham Əliyevdən irəli deyirlər. Onlar İlham Əliyevdən də betər cəzalandırılacaq inşallah. Və bu adam deyir, deməli, cinayətçi qaldırılmalıdır, nə bilim, nə olmalıdır, Razi Nurullayev. Mən onu efirə qoşdum, mənim bütün tamaşaçılarım gördü, zaten 4-5 mində canlı izləyicim var idi. Razi Nurullayev mədəni şəkildə efirə qoşmaq istədim, siz deputat Razi Nurullayevsiniz. Ana qalmadı, bacı qalmadı, var yox qalmadı, söydü, batırdı, indi bu haqdan danışırlar, mədəniyyətdən danışırlar. Dünən deyilə jurnalistlərin deməli toplantısı oldu, yəni jurnalistlərin bayramı idi belə deyək, Emin Hüseynovun efirində. Mən bilmədim o jurnalistlərin bayramı azad mediyadan danışılmalı idi orada, yoxsa bu söyüş retorikasının danışılmalı, yoxsa oradan 2-3 dənə də Azərbaycandan heç tanımadığım jurnalistləri qoşublar, yəni Azərbaycanda da blogeri yerləmək olar, çıxın gəlin bəri bunu demək istəyir, bu mesajımı vermək istəyir, hər halda. Bilmədim, mən bir ala-bula bir şey qaldı orada, elə mənim siyasi fəallar, hansı ki adminlərimə kimi blok elədilər, amma mən nə qədər söydülər, blok da eləmədilər. Nəysə, bunu da qoyduq bir qırağa. Razi Nurullayevin ən tərbiyəsiz alçaq deputatdır, ən şərəfsiz deputatdır. Birinci geçsin o R hərfini deməyi öyrənsin. Siz elə deyirsiniz ki, valla bu şərəflisi varmı? Hər halda gəlin bir deputatın üzərində dayanmayaq. Hər halda nəzərə alaq ki, bu cürləri çoxdur və sifariş. Amma nəyə görə qayıtmaq istəyir mümkündürsə, əgər, yəni dinən ki, tədbir belə başa düşürəm ki, mətbuatın azadlığı günü tədbirində. Yəni, onu demək istəyirəm ki, bunlar oturub hələ Əli Kərimlini Milli Məclisdə, bütün televiziyalarda söylürlər. Ağızlarına gələn deyirlər, onda söhüş olmur. Biz burada nəsə deyəndə, onlar deyəni deyəndə söhüş olur. Nəysə, qaldı 7 may mitinginə, 7 mayda 2 ayda çağırış edirik, 2 ayda demək olar ki, bir neçə gün qalıb 7 maya. Həqiqətən xalq çıxmalıdır meydana. Orada
bilmirəm nədir narahat edən bizim deməli 28 may metrosunun qabağına o köhnə çıxışa bir həm o yuxarıdan da girişə çıxış olmalıdır amma Cəfər Cabbarlı heykəli istiqamətində biz təyin eləmişik orada maşın parklarıdır. Orada belə götürəndə yolu kəsə bilərlər. Yəni yolu kəsəndə başqa yəni insanlar əsas şuarlarını səsləndirməlidir. Bunlar insanları bir yerdə qoymurlar durmağa. Yolu kəsirsən, nə bilim nə qarsan. Orada indi park yeridir, minlərlə maşın var. Orada nə problem ola bilər? Yoxsa 15 dənə polis düşüb bir adamı zorlayıb maşına basıb apara bilmirmi narahat olublar? Yoxsa səfirliyə görə də mi narahat olublar? Yoxsa nədir, nədir, nədir bilmirəm. Amma yer gözəl yerdir, məkan gözəl məkandır. Əlbəttə ki, xalq çox olarsa, arxa tərəfdə qış parkı da var. Qoy gəlsin 100 min adam, qış parkı da var. Yürüş eləməyə də gözəl yerlər var. Hər halda hakimiyyət çox narahatdır, mən belə başa düşürəm o mitingin orada keçirilməsindən. Orada təxribat hər zaman hakimiyyət edibdir təxribat. Orada maşınları cıza bilərlər polis formasında, yəni mülki formada olan polislər. Maşınları cıza bilər. Yüngül nə bilim insanları oradan aralamaq üçün. Orada yol yox, hərəkət yox. Orada nə deyəcəklər ki, buradan aralanın, buranı tərk edin, yolu aç, yolu aç. Birinci belə hal ola bilər. Kiçik təxribatlar ola bilər. Öz efirimdə o təxribatları da deyəcəm. Yəni, hər zaman olduğu kimi hakimiyyət deməli mitinglərdə təxribat edir. Qaldı mən dünən də dedim, bugün də deyirəm. Dünən yeni Azərbaycan Partiyasının rayon və rayon təşkilatları hamısı iclas ediblər. Başda mən olmaqdan bütün bloqerlərə 7 mayın təbliğatını, təşviqatını aparanlara hücum olsun. Yəqin ki, hələ bloqerlər yatıblar, birazdan sizin efirə də baskın edirlər. Deməli, belə şeylərə fikir vermək lazım deyil. 7 may mitinginə çıxmamaq üçün hər hansı bir Əliyevlər əsas qoymadı. İlham Əliyevin bütün illər, uzun illərdir, bütün işi, fəaliyyəti ondan ibarət olub ki, ancaq silahlı üsyana qalxın, qiyama qalxın, inqilaba qalxın. Çünki bütün növ, bütün parametrlərdə demokratiyanı, söz azadlığını İlham Əliyev boğubdur. Artıq insanlara üzünə deyir, milyonlarla insan acdı, üzünə deyir toxsan. Üzünə deyir toxsan, həmən acam, camış siyasət aparır. Bu boyda faciələrdən sonra camış deyil, elə bil bizdən xalqdan məzələnir bu adam. Yenə deyirəm, Gürcüstan onunla çağırıbdı Çinin şirkətini ildə 40 min elektrik avtomobili ixrac eləyəcək, şirkət xaricə bizə də satacaq. Bu da Çindən gətirib ki, Kürdəmirdə badımcan pomidor əkdirəcək. Bu andan İtaliya firmalarını gətirib ki, deməli, camış saxlatdıracaq Zəngilanda. Cəmaat da məzələnir. Bu andan polkovnik gətirir, bizi də elə qəşəng izləyirlər, eşşək kimi izləyirlər bizi. Dünən mən dedim, polkovnik görüşü badımdan, familiyasından Azərbaycan ilə hakimiyyətin razılığıyla ermənilərə gəlib o məhsullar. Artıq bugün ora getdi Əlin Ağiyev, bugün ora getdi Dövlət Sərhəd Xidmətinin rəhbəri. Yəni, çox gözəl bilirlər. Yenə deyirəm, biz blogerlər olmasaydıq, ona görə xalq sevir, çox sevirlər xalq blogerləri. Biz blogerlər olmasaydıq, and olsun Allaha tərtər hadisələrinin qat-qat yüksək səviyyədə, qat-qat dəhşətli səviyyədə yaşanacaqdır. İlham Əliyev meydana çıxmamağımız üçün bir dənə əsas qoymayıb. Hələ İlham Əliyev onu demək istəyir ki, gecə çıxın, gecə, necə deyərlər, üsyana qalxın. Amma biz də deyirik ki, aya gözəl xalqım, bizi gecə üsyana qalxsaq, yenə də deyirəm, bizə problem olar. Biz ən azından 50 min, 100 min adam meydanda dünyaya göstərməliyik ki, Qərbə, Amerikaya, Avropaya göstərməliyik ki, biz bunu istəmirik. Birdən-birə gecə xalq qalxdı, elə bizi terrorçu kimi qələmə verəcəklər, basıb necə də təsir edə bilərlər. Ona görə biz bütün hallarda çoxsaylı insanla, yəni minlərlə, on minlərlə insanla meydana çıxmaq. Yəqin ki, Xalq Cəbhəsi və digər partiyalara, həqiqi partiyalar varsa, 1-2-3 nəfər gözümüzdə olan, onlar da bizim çağırışımızdan meydana on minlərlə bir neçə min, ya 10 min, 20 min insan çıxsa, onlar da miting qərarı verər. Artıq xalq belə pis çıxmasın. Mən deyirəm, bəziləri bir də deyir ki, sən deyir, sizin blogerlərin sözünlə meydana çıxan mı olar? Sizin sözünüzdən çıxan elə sizin gününüzdədir. Fikir verin, mən buradan biz çağırış edib, bir gün Tolik baxıram, nə idi onun adı, familiyası, Tahir Əliyev. Deyirsən, elə Əliyevlərin qohumundandır. Deyir ki, mən də deyirəm, meydana çıxmayın, Tolik səslənir. İndi bu xalq Tolik kimi eşitməlidir, yoxsa bizim eşitməlidir. Baxırsınız ki, deməli İlham Əliyev
bütün vasitələrdən. Azərbaycanda artıq demək olar ki, şimal bölgəsində işıq yoxdur. Azərbaycanda hər yerdə işığa, internetə təsir edirlər. Öz də elə güclü təsir edirlər. Bax, mən bayaq danışdım. İnternetim də gözəl idi. Birbaşa efiri dondurdular mən danışdığım yerdə. Yəni, çox saylı təsirlər olur. Əsas da bu kiçik kanallara. Yəqin ki, bu böyük kanallara, bu sizin kanaldır, Azad Söz kanalıdır. Bunlara təsir eləyə bilmirlər. İlham Əliyevin əsas məqsədimiz nədir? Bütün sosial yönümlü mitingdir. Amma orada göstərilib ki, Rus ordusunun rədd olması, uşaq pulunun verilməsi, səhiyyə, təhsil. Bütün 14 dənə punkt var. Sabah yenə o punktları paylaşmışıq. Biz mitingin deməli, tələblərini paylaşmışıq. Bütün sferalarda, istər Sovetski olsun, istər Qarabağların Qarabağa qayıtması olsun. Hər mənada 14 punkt var. Hamısı əks olunub orada. Çıxmamaq mümkün deyil. Bizim məqsədimiz Azərbaycan xalqı bilməlidir ki, hərə öz evində, hərə öz həyətində, hərə öz mənafiyi üçün etiraz elədi. Heç nəyə nail olamadıq, daha da bizi əzdilər. İndi birləşməliyik, siyasiləşməliyik, meydana daha çox atılmalıyıq, bu rejimi rədd eləməliyik. Başqa şansımız yoxdur. And olsun Allaha, uşaq qəstimizdə durublar. Uşaq deyirlər ki, sənin xoruz məsələsidir, xoruza deyir, iki dənə yumurta yumurtalamalsan. Yəni, uşaq artıq xalqdan elə şey tələb eləyirlər ki, xalqın onu vermək iqtidarı gücü yoxdur. Onlar bizim bir 5-10 faiz tolik kimlərini vermək imkanı ola. Artıq deyirlər ki, sənin ananı bacını göndərirdik Dubaya, Ərəb Əmirliyinə, Türkiyəyə, ora bura. Gürcistanda belə elə kafe tapmaq olmur ki, Azərbaycanın qızları işləməsin. Artıq deyir ki, yox, mənim gözünüzün qabağında sizə zorakılıq eləyəcəm, qadınlarınıza da, özlərinizə də. Artıq elə bir devirdə yaşayırıq ki, elə məsciddə molla 11-ci sinif qızı zorluyur, öldürür, qəbir sandığa tutuluyor. Lirikdə olan hadisədən siz hamınız xəbər tutdunuz. Gəncədə olan hadisələr, nə bilim, Ağcabəddə olan, Əfqan Sadıqovun tutulması, Səliyanda olan hadisələr, Bakıda pusat əzan səsləri, məscidlər bağlıdır, bir, ancaq deməli, bu Las Vegas, Infinity, elə belə iki ad çəkmək elə belə şey deyilir, orada minlərlə hər gecə Azərbaycan qızı olur, yüzlərlə yox, minlərlə Azərbaycan qızı olur. Bütün əxlaqsızlıq yuvaları açıqdır. Dünən də getdilər sırağa gün, Rövnək 650 hələ Gürcistandakı kilsələrə qaz verir. Biz demirik, yer kilsələrə qaz verir. Verirsən, ver, amma bizim məscidlərə niyə qazını kəsirsən? Ona görə artıq İlham Əliyevin bütün siyasəti sağ olsun, mən İlham Paşinyana sağ olsun deməkdən başqa bizim dilimiz başqa bir şeyə də gəlmir. Mən şəxsən Paşinyan düşmən olsa da ona sağ olsun deyirəm. Ona təşəkkür edirəm Paşinyana. Çünki Paşinyan Azərbaycan xalqının mənafeyini düşünərək İskəndər raketinin atılmasından danışdı Rusiya tərəfindən. İskəndər raketinin Rusiya silahlarının effektiv olmamağından danışdı. İlham Əliyev bunu təkzib elədi. 15 gün çəkmədi, öz yalanını özü ortaya çıxartdı. İndi də Paşinyana təşəkkür eləyək ki, dünən yox sırağa günkü Avrasiya deməli iclasında Azərbaycanın ora üzv olmasına veto qoyubdu. Əgər veto qoymasaydı, o təşkilata üzv olan 1 milyon, iki təşkilatı var da Rusiyanın. Hərəsinə 1 milyard pul keçirməlisən o təşkilata üzv olan dövlətlər. Zaten elə 16-cı ilin müharibəsində ondan xəbər verdi ki, Ermənistan pulu keçirmirdi. Ona görə də müharibə oldu və Sarkisyan rədd oldu. Avrasiya bu ittifaqına bizə veto qoydu Paşinyan. Yoxsa İlham Əliyev bizi çəkə-çəkə orada aparırdı. Bu adamın məqsədi Azərbaycanı talamaq, darmadağın eləmək, dənizdən dənizə Ermənistan yaratmaq, Şamiyanın, Mikayanın 120 illik proyektinin davamı, bu projesidir ki, bu Əliyevlər burada yer alır. Daha bu xalqa nə lazımdır meydana çıxar? Ay, başa düşdü, aclığa da dözmək olar, hər şeyə dözmək olar. Qardaşlar, bu dinimizi, imanımızı tapdalayırlar, bir də namusumuzu əzirlər. 10 yaşından yuxarı qızlarımızı barlara, ərəblərə satırlar. Amma əsas məsələ, bax, əsas məsələ, biz bu yaxınlardan mediaya sızdı. İlham Əliyevin PKK-ya yardımı sınırsızdır. Bilirsiniz də, deməli, Osman bəy Öcalanın qardaşı çıxış elədi, sınırsızdır. Və İlham Əliyevə qarşı xalq qalxarsa və Türkiyə İlham Əliyevi devirmək istəyərsə, PKK silahlı eylemlərinə davam eləyəcək, silahlı dəstək verəcək. Bu söz bəs eləmədi mi ki, Azərbaycan xalqı 7 mayda meydana çıxsın? Bundan başqa. Gördüyünüz ki, bu yaxınlardan elə efirdə səsləndirdik. Bütün kanallar yayımladı. Deməli, erməni, rus sülh məramlısı deyir ki,
Bizi Ermənistana, Azərbaycana qarşı savaşmağa gətiriblər. Bir Azərbaycanlı öldürəndə 3000 pul verirlər bizə. Bu bəs eləmirmi ki, bu İlham Əliyev Allah bəlasını versin ki, bunları urca eləyib başımıza. Moldova artıq devlet səviyyəsində dedi ki, Rus sülməramlarına qarşı savaşacağıq, tərk eləsinlər ölkəmizi. Bütün dünya Rus işğalından canını qurtarmaq istəyir. Bir canından qorxaraq bu gətirdi, Rus qoşunu saldı. Yəni bu iki dənə hal baş elə bu deyək ki, bu əzan səslərini düşünmürsünüz 27-dir. Deyək ki, məscidlərimizi düşünmürsünüz 26 məscid söktülər, 16 tarixi məscid idi. Cəmi 2 məscid tikilib. Almaniyada mən deməli bir əvvəlki şəhərimdə bir şəhərdə eyni zamanda 3 balaca bir rayonda, rayon boyda bir yerdə 3 məscid tikilirdi. Qardaş, 2 məscid tikilib, birinə Heydər məscidi adı qoyulub, Naxçıvanda da tikilənin adına qoyulubdu. Allah şükür Paşazadənin adına məscid tikilib. Qalan söküb tarmar edirlər. Deyək ki, bunları düşünmürsünüz də. Deyək ki, hər şeyi düşünmürsünüz. Ərəblər gəlir, deyək ki, onda da bir balaca deyir, yeyib o. Onsuz da indiki Azərbaycanda 100 minlərlə bu qırağa qaçan bu məcburi əxlaqsızlığa meyil, Azərbaycan kişisi kimi dünyada kişi yoxdur. Məcburi əxlaqsızlığa meyil edilən bu, məcburi başqa şansı qalmayan. Bu hansı ki, bu qadınlara deyirlər ki, bəzi kişilər indi özlərini sığortalıyırlar da. Yaşı kişinin arvadı əxlaqsızlıq eləməz. Yaxşı qeyrətli, milli qeyrəti olan xalqın da qadınları bu qədər kütləvi əxlaqsızlığa sürüləməz. Deyirik ki, indi yaxşı da bu sandıqda da saxlasan nə bilim nə olacaq. Halbuki onların 99,9%-nin nə anası, nə nənəsi əxlaqsız olmayıblar. Sadəcə xəstə balasına görə, xəstə anasına görə bu yola gediblər. O da yəni bir dəfə getdin, iki dəfə getdin, 1000 dəfə getdin, fərqi yoxdur. İlham Əliyevin bu siyasətinə Çauşeski nə elədi, binaları söhtürdü, milləti parçaladı, nə Çauşeskin bütün addımlarına baxdım, İlham Əliyevlə üst-üstə düşür, dünən efirdə mən onu səsləndirdim, bir-bir saydım. Amma qardaşlar, PKK-ya yardım, qardaşlar, bizi öldürmək üçün, balalarımızı öldürmək üçün sülməramların gəlməsi, qardaşlar, İrandan İlham Əliyevin razılığından Ermənistana məhsulların gəlməsi. Yaxşı deyəcəksiniz, İlham Əliyevin xəbəri yoxdur. Xəbəri yoxdur da adam deyə biləcək. İlham Əliyevin oradan 5 dənə tır gəldi, İlham Əliyevin xəbəri var deyirsiniz. Xəbər. Ha qardaş, birincisi. Xəbəri yoxdur, Qarabağın işığını kəssin. Qarabağa işıq bizdən gedir. Xəbəri yoxdur, qazı kəssin. Xəbəri yoxdur, Gürcüstan humanitar malları belə buraxmır, Azərbaycan ağzı bloblu snaryatları öz ərazisindən buraxır Rus ordusuna. Bunu eləməsin. Qardaş, nədən xəbər var bunu? 5 dənə erməninin əritiri Rusiyada bazara soxulmamışdı, Futsiti bazarına. Bütün qalxdılar ayağa, Ermənistan prezidenti, Amerika, nə bilim, Amerika devlət katibi, nə bilim, bu tərəfdən Fransa, bütün dünyanı ayağa qaldırdılar 5 dənə tır əriyə görə. Bütün bazarları əlimizdən alıblar. Moskvadakı bazarları, Rostovdakı bazarları, minlərlə insanları, 10 minlərlə insanları çörəksiz qoyublar. Aləm deyib bir-birinə bayraqlarımızı bir gün zibili yeşiklər də görürük. Türkiyənin bayrağını, Türkiyənin bir vətəndaşına o oyun açıla bilərdim başına. Sanki İlham Əliyev sevinir. Mamezən deysələr ki, Almaniyada ya haradasa 1000 dənə Azərbaycanı öldürüblər. İlham Əliyevin nə bir deputatının nə özün səs çıxacaq. Elə sevinəcək. Belə olmaz. Vətənimizi artıq biz yenə də görürük. Nəhayət ki, gəlirəm Rusiyada, qısaca da deyəcəm, Rusiyadakı qardaşlarım, bizə nə Rusiyada çörək yoxdur. Bak, gördünüz, deportasiya başlayıbdır, hələ çox saylı mənlə əlaqə saxlayırlar, 26 ilin vətəndaşını xüsusat sıxışdırıb obyektlərini əldən alırlar. Qardaşlar, bizə nə Rusiyada çörək yoxdur, bizə nə Ukrayna, var heç çörək, müvəqqətidir. Deyir, gəzməyə qərib ölkə, ölməyə vətən yaxşı. Gəlin vətənimizi bu hakimiyyətin, bu mənfur ünsür bizdən olmayan dəccəl, yecuc, mecuclardan xilas edək. Dəccəli axtarırlar, deyirlər ki, Amerikalılar deyir Atatürkdür dəccəl. Türklər deyir ki, dəccəl Amerikadır. Ay qardaşı, dəccəli orada burada axtarmayın, bu maviyənin balası. Budur buradadır, İlham Əliyev rejimidir. And olsun Allaha, Qurani kərimə and olsun ki, İlham Əliyevin yerinə Paşinyan olsaydı, Paşinyan rejimi olsaydı, xalqa bu qədər zülm eləməzdi. O kaskalar da düzüblər ha ora. O kəllələrin ikinci növüdür, ordunu sındırmaq. O kaskalar erməni kaskası deyil, hamısı öz əskərlərimizin kaskasıdır. İlham Əliyev, bu saat ermənilərə yarınmaq üçün əlindən gələn eləyir. Şuşaya gedib, inanın Allaha Putinin tavşırığından 2 gündən bir Şuşada görüşür Arayı Karutunyanla və oradakı ermənilərin rifahını, sosial məişətini düzəltməkdən, onlara şərait şəhərlə salmaqdan məşğuldur, pul ödəməkdən məşğuldur. Gedib orada ağac qucaqlayır. Kimdən öyrənib bunu? Kimdən öyrənib Lukaşenkodan? Lukaşenkodan Nazarbayevin ağac qucaqlamağını görməmişdinizmi?
Bu nədir, nə duadır, nə ayindir, mən bilmirəm. Axırıncı söz olaraq onu deyim ki, Arayik Arutunyan gələn məlumatlara görə Ararat kanyakı göndərib, bir şüşəsi 90 min dollara Mehriban Əliyevaya, Qarabağda ermənilərə yaxşı şərait yaratdığı üçün, işıq, qaz verdiyi üçün, bütün şəraitləri yaratdığı üçün təşəkkür edib. Necə oldu ki, biz Hadrut'a, Şuşa'ya 5 tane aileni köçürənmədik. Hələ mənə xəbər gəlib ki, 1000 manada, 900 manada ya 1000 manada gəzdirib gətirirlər Zəncilanı. Fikir verin ha. Yəni bu necə oldu ki, İlham Əliyev 5 tane aileni köçürənmədi. Utanmaz da Yevlaqda aeroport var da, sən gəl Füzulidə aeroport dik, Xankəndində aeroport var da, biz elə barışdıracaqsansa, Xankəndində aeroport var, Xocalıda aeroport var. Fikir verin adam, həm Füzulidə aeroport dikir, həm Zəncilanda. Əməlli başlı İlham Əliyev bu xalqı doluyub, bu bir soyqırımdı xalqa. Ay millət, nə qədər ölməmiş isə, nə qədər heç olmasa yeriyib o meydana gedə bilir isə, çıxaq meydana haqqımızı, hüququmuzu tələb eləyək. Birazdan heç yeriyə-yeriyə meydana çata da bilməyəcəyik. Hələ ki, bu qədər, sağ olun. Təşəkkür edirəm, Qabil bəy. Məhmədə, buyurun. Nəyə görə eyni sualı sizə də vermək istəyirəm. Hesab edirsiniz ki, ictimai mitingi üçün şərait yetişib və vətəndaşlar bugün etirazda olmalıdırlar, öz haqlarını tələb etməlidirlər. Sağ olun, Sevinç xanım. Hər vaxtınız xeyir olsun. Güzel ve özür istedim. Bu tamaşaçılar paylaşmırlar. Biraz xayiş edelim tamaşaçılar. Bütün sosyal şəbəkələrdə paylaşın. 4000 olabilmir. Bu nedir? Mitinge 3 gün kalıbdır. 3700 adam izdir. Bildikti de efiri vururlar. Ama bir de Sevinç xanım, bir de onu deyim ki, Türkiye'de de efiri vururlar. Ha. Mənim neçə izleyicim deyil, Türkiye'de de sizin kanala vururam ki, açan baxan canlı yayım gedir. Baxa bilmem. İndi her neyse bacardığınızı eləyin, baxış sayımız qalxsın. Buyurun. Teşekkür ederim. Beğenin, paylaşın bütün izleyicilerimizden. Xayişimiz budur. Buyurun Məhməd bəy. Bəyənin paylaşılan canlı yayımı daha çox insanlar bizim səsimizi eşitsinlər. Daha doğrusu sizin səsinizi eşitsinlər. Sevinç xanım, əslində bu sual mənə və ya blogerlərə verilməli deyil, Azərbaycan xalqına verilməli ki, Azərbaycan xalqı niyə görə mitingə çıxmalı? Azərbaycan xalqının dağlar boyda problemləri var. Bilirsiniz da, yəni əslində bir xalq ki, yeməyə görə meydana çıxırsa, öz qarnı üçün meydana çıxırsa, o xalqa xalq demək olmaz. Amma görün bunlar bizə hansı duruma salıblar ki, artıq bizlə xalqlar sırasından çıxırıq artıq. Millətlər sırasından çıxırıq artıq. Artıq biz Venezuela'ya dönmüşük. Venezuela xalqını necə o Mudarov əzir, tapdalayır, hər gün çıxır onlara canlı yayınlarda söhür, təhqir edir. Azərbaycan xalqı da mı istəyir ki, İlham Əliyev onlara çıxsın, anasına, bacısına, var yoxuna, nəslinə söysün? Siz, əziz Azərbaycanlar, siz bunu mu istəyirsiniz? Siz istəyirsiniz ki, İlham Əliyev sizin gözünüzün qarşısında ailə üzvlərinizi təcavüz etdirmişsin. Zaten elətdirir. Zaten sizin evlərinizə daxil olur. Gədəbəydə polis daxil olduğu insanların evinə, insanların anasına, batısına təcavüz edir. Və yaxud da Cəlilabadda olsun, və yaxud da Göyçayda olsun, və yaxud da digər rayonlarda olsun. Bu artan o surətdən davam, öz belə deyək, davamlı götürüb getməkdədir. Artıq siz meydana çıxmadıqca İlham Əliyev öz kreslosunu biraz daha rahatlaşdırır. Biraz daha genişləndirir. Öz zülmünü, öz işgəncəsini artırmaqdadır. Mən belə başa düşürəm ki, bizim millətə yalnız və yalnız İsmailli hadisələrində olan kimi İlham Əliyevin çıxıb televiziyada açıq şəkildə milləti yəni meydana çıxartmaqdan ötəri, İlham Əliyevi devirməkdən ötəri. Mən artıq beynimdə belə şeylər düşünürəm ki, belə şey olmasa artıq xalq çıxmayacaq meydana. İsmailli hadisələrində olan kimi, gələk ki, İsmailin o vaxt icra hakimiyyəti çıxmışdı, millət təhqir eləmişdi, səs yazısı yayılmışdı. Görə İlham Əliyevin də səs yazısı yayılsın mı ki, siz meydanlara çıxasınız? Sizin bu qədər uşaq qulu probleminiz var, pensiya probleminiz var. Qarabağ qazilərinin ailə həyat yoldaşları, anaları, ataları əl açıb Facebookda üzr istəyirəm, ifadəmə görə dilənçi vəziyyətinə düşüblər. Sosial müavinətiniz yoxdur, yaşamınız yoxdur, nə bilim eviniz yoxdur. Evinizi gəlirlər başınıza gezinlə uçurdurlar. Orada çıxıb deyirlər ki, biz 7 may mitinginə qoşulmayacaq. Qoşulmayın. Qoşulmayacaqsınız, gələcəklər, ondan betər eləyəcəklər. Bu gün evinizi başınıza uçurdurlar, sabahlarım gəlib kişilərə səslənirəm. Həyat yoldaşını təcavüz edəcəklər evdə. Zaten bunu edirlər. O da evini başına uçurdular, gəldilər, həyat yoldaşından yatağa daxil oldular. Nə fərqi var ki? Bir kişinin də evini uçurdurlarsa, kişi də çıxıb o deyirsə ki, mən 7 may mitinginə qatılmayacağım da, o nə kişidir? Bir kişi çıxıb öz haqqına meydana sahib çıxa bilmirsə, o nə kişidir? Bəzilərində olacaq, burada yazacaqlar ki, oturmuşsunuz Avropada, gəlin çıxın da meydana. Mən 2014-cü ildə, 2015-ci ildə, 2013-cü ildə əsgər ömrləri aksiyasında mən meydanda idim da. Və həmən yazanlara səslənirəm, siz niyə gəlmirdiniz, çıxmırdınız meydanlara?
2013-cü ildə biz əsgər ölümlərinə son deməsəydik, 10 minlərlə insan, çox cümlə ki, burada bloggerlərdən bəziləri də o mitikdə iştirak ediblər, elə mənlə bərabər. Həmən vaxtı biz əsgər ölümlərinə son deməsəydik, bu günləri məskərlərin qırğın davam edirdi. 2013-cü ildə biz bunun nöqtəsini qoyduq. Etirazlar gənclərin sayəsində, artıq görürsünüz, orada əsgər ölümü necə azaldı, necə seyrətdilər bunu, hakimiyyət edirdi bunu. Yəni siz etiraz etməsəniz, siz haqqınızı tələb etməsəniz, 7 mayda, ümumiyyətcə 77 mayda, 37 mayda meydana çıxmasanız, heç bir şey dəyişməyəcək. Evdə oturmuşsunuz, deyirsiniz ki, halva halva ağzım qoşurun olsun. Belə şey olmur. Siz gözləməyin ki, İvan, Petrol, Andrey, nə bilim, George Bush və yaxud da Obama gəlib Azərbaycanı dəyişdirəcək. Yalnız və yalnız Azərbaycanı dəyişdirə Azərbaycan xalq edə bilər. Yalnız və yalnız Azərbaycan hakimiyyətini bu xalq yıxa bilər. Zaten görürsünüz də İlham Əliyev Almanya'da deputatları alır, nə bilim, nazirləri alır, məmurları satın alır. Bu reallıqdır. Hətta Fransada beləsində məmurları satın alırlar bunlar. Bunlar sustura bilirlər bütün Avropanı. Avropalıların isveci nə deyil? Azərbaycan xalqı necə yaşadı? Ya dırnaq arasında deyirlər ki, insan haqları. Söz. Bəs insan haqlarını siz müdafiə edirsiniz. Sən təbii ki, mən indi Avropalıların dilə danışıram. O zaman sanksiya tələb edin İlham Əliyevə. İcazə verməyin həyat yoldaşı gəlsin, Fransada keyf eləsin, kilsə açılış eləsin və yaxud da kilsəni təmin etsin. UNESCO bilmir ki, Mehriban Əliyeva qəddardır, insanlara zülüm edir, Azərbaycanda qadın ölümləri, uşaq ölümləri nə qədərinə baş alıb gedir. Vaxtından əvvəl qızlarımızı cinsi istismara məruz qoyurlar, evləndirirlər 14-13 yaşında. UNESCO bunu bilmir, çox gözəl bilir. Sadəcə UNESCO pulunu alır, bütün dünya pulunu almaqdadır, Azərbaycanlılar. Siz təksiniz, tək. Artıq bunu anlayın. Bunu bilin ki, az öncə adını çəkdiyim insanlar gəlib sizə, Azərbaycan xilas etməyəcək Əliyevlərdən. Siz özünüz meydana çıxmalısınız. Özünüz haqqınızı tələb etməlisiniz. Bəziləri yazırlar ki, burada bloggerlərin sözü ilə meydana çıxacaq. Yaxşı, mənim sözümlə çıxma. Öz vicdanın səsi ilə çıxcına. Əlini qoy öz vicdanına. Gör vicdanın sənə nə deyir, əgər varsa. Əgər vicdanın varsa, o vicdan sənə deyəcək ki, meydana çıxmağın zamanıdır bu günləri. Əliyevlərdən qurtulmağın zamanıdır bu günləri. Nə qədər şəhid getdi Qarabağ müharibəsi vaxtında. Qarabağ müharibəsi başlamamışdan qabaq artıq oyunlar gedəndə biz dedik ki, bu oyundur İlham Əliyevin. Söyürdünüz. Bu günlərim o söyür söyənlər haradadırlar? Deyib burada yazırlar ki, doğru deyirsiniz. Həmən insanlarıq da biz. Bizi tez aldada bilirlər. Sabahlarım and olsun İlham Əliyevə deyirəm. Allaha İlham Əliyev çıxıb 10 manatdan bir nə qədər insana pul paylaşsa, ham İlham İlham deyəcək. Belə olmaq lazım deyil. 5 manata 10 manat satılmaq lazım deyil. Valla billa Azərbaycanı xilas edin. O 5-dən 10-dan 1000 dəfə çoxunu alacaqsınız. Təbii ki, öz neft gəlirlərinizi alacaqsınız. Sosial müavinət alacaqsınız. Tibbi sığorta alacaqsınız. Artıq nə qədər demək olar, Avropada tibbi sığorta var, bizdə niyə yoxdur? Artıq nə qədər demək olar, Avropada sosial müavinət var, bizdə yoxdur. Uşaq pulu var, bizdə yoxdur. Neçə ildir uşaq pulu istəyirsiniz? Neçə ildir? 2-3 ildir ki, siz uşaq pulu duymadan tələb edirsiniz. Gör, sizi vecalan var. Amma siz bir dəfə meydana çıxıb desəydiniz ki, uşaq pulu istəyir, həmən dəqiqə hökumət sizi onu təmin edərdi. 2019-cu ildə görmədiniz, 2019-cu ildə xalq meydana doldurdu, 20-30 min adam olardı orada. 20-30 min insandan sonra hakimiyyət necə qorxuya düşdü. Ondan sonra mitiklər icazə vermədi. Ondan sonra nə qədər öz dırnaqarası islahatlarını apardılar. Güya da dırnaqarası islahat deyilir. Mən ona dırnaqarası islahat deyiləm. Yəni, Azərbaycan hakimiyyəti xalqdan qorxur. Xalq meydana çıxmasa, xalq öz sözünü deməsə, etiraz düşdülər. Nə qədər azından ölmüyorlar evdə? Bax, elə bütün günü oturun, Sevinç xanım verişində, Məhəmmədin verişində, Orxanın verişində, İlham Əli diktatordur. Sosial şəbəkələrdən kənara çıxmaq lazımdır. Əziz Azərbaycanlılar. Meydana çıxmaq lazımdır. Götür problemini, çıx meydana. Artıq onu söylürsən, devində. Acından öldün, meydana çıxdın, sənə polis vurdu, məsəl üçün, başı uyardı, öldün. Ən azından orada qəhrəmancasına, ən azından orada şəhid kimi öləcəksən. Bir də var ki, burada, nə bilim, mən ona belə çox beləsinə ləyaqətsiz ölüm kimi baxıram. Acından kim ölürsə, acından kim ölürsə, o ləyaqətsiz ölümdür. Valla ləyaqətsiz ölümdür, acından ölmək. Çünki sənin bu ölkəndə neft var, qaz var, işıq var, su var, hər bir şey var. Sən bunu tələb edib ala bilmirsənsə, acından ölürsənsə, buna ləyaqətsiz ölüm deyilir. Vətəndaş olaraq meydana çıxmalısan, haqqını tələb etməlisən, ilhamdan, mehribandan, qorxmaqla. Biz də baxırıq ki, bu günlərində sosial şəbəkələrə baxırıq, bu gün nə qədər adam izləyir? 3517 nəfər adam izləyir. Niyə görə 3517 nəfər? Deyim sizə, çünki burada ilhamın adı çəkilir, mehribanın adı çəkilir. Qorxmayın, yalancı adamları aldanmayın. Kanallar açırlar orada, 5000 adam baxıram izləyir. Nədən danışırlar? Kemaləddin Heydarov nə edir? Bizim dərdimiz Kemaləddin deyil.
Bizim dərdimiz nə Məmməd Əhməd deyil. Bizim dərdimiz balığın başıdır. Balığın başı kimdir İlham Əliyevdir. Onun ailə üzvləridir. Onun ailəsini müdafiə edən insanlardır. Vilayət Eyvazovlardır. Əli Nağıyevlərdir. Bu insanlar da Azərbaycan xalqına zülm edənlər. Bu insanlar da Azərbaycan xalqını sındıranlar. İnsanların yatağına daxil olanlar. Kamera yerləşdirənlər. Çəkib videolarını paylaşdıranlar. Gəlib Məhəmmədi Fransada kəsənlər. Bu insanlardır. Vallahi etməsəniz, bunların qarşısına çıxmasanız, xalq olaraq, cəmiyyət olaraq bunlara yox deməsəniz, sabah sizin də balanızı kəsəcəklər. Sabah sizin də ailə üzvlərinizin otağına girib kamera yerləşdirəcəklər. Bu tək Məhəmmədin başına, Cəmil Həsənin və yaxud da başqasının başına gəlmir. Hər birinizin başına gələcək. İlham Əliyev nə etməlidir? İlham Əliyev bütün gün çıxır deyir ki, ünsürlər, ünsürlər, ünsürlər. Azərbaycan hakimiyyətinin dalınca danışanlar ünsürlərdir. İlham Əliyev 8 milyonluq Azərbaycanını alçaldır, təhqir edir. Yenə də Azərbaycan xalqı sakitcəyə dayanıb, yenə də Azərbaycan xalqı səssiz, səmirsiz öz işindədir. Sanki dünyada heç bir şey baş vermir. Baxın, sizə video təqdim edirik ki, filan kəsin oğlu bar açdırıb, keyf edir, milyonluq saat itirir, heç vecinizdə deyil. Qardaş, bu ölkədə biz nə çıxardıb sizin qarşınıza qoymalıyıq ki, siz meydana çıxmalısınız. Azərbaycan xalqı bunu görüb deməli ki, ay dədə gələ, bu nə olan bir şeydir? Artıq bu sondur. Buna görə meydana çıxmalıyıq. İlham Əliyevin söhüşlü sessiyasını qoymalıyıq. Nəyi, niyə ki, bax, yazın görək, biz sizə nə təqdim edək ki, artıq elə bir şey qalmayıb ki, elə bir resursdan istifadə edib qarşınıza sizin material çıxartmamışıq ki, siz ondan şoka düşüb meydana çıxasınız. Yoxdur artıq elə bir material. Əziz Azərbaycanlılar, siz biganəsiniz. Həm özünüzə qarşı, ölkəmizə qarşı, ailənizə qarşı, uşağınıza qarşı artıq bu biganəliyə son vermək zamanıdır. Artıq birləşmək zamanıdır. Bir-birimizin içərisində satqın, xain, bu şeyləri axtarmağın zamanı deyil. Birləşin. İstər müxalifət qüvvə olsun, istər digər müxalifətçilər olsunlar. Gəlib birləşəyin, bir yerə, bir mismara çəkis buraxın. Valla billa, əgər siz birləşməsəniz, biz birləşməsək, xalq birləşməsə, heç bir şey dəyişməyəcək. Lider axtarışındasınız siz. Bax, bu günlərim bütün azərbaycanlılar lider axtarırlar. Geri gələndə Ermənistana gülürük. Geri gələndə Ermənistanı arıya qoyuruq. Paşinyan hardan çıxdı? Bax, Paşinyan hardan çıxdı insanların içindən? Gəldi, nə oldu? Adam başnazir oldu. Bloger idi Paşinyan. Paşinyan jurnalist idi. O da mənim kimi, sən kimi, burada olan insanlar kimi çıxırdı, danışırdı efirlərdə. Xalqının səsini çatdırırdı öz xalqına. Əzilənlərin səsinə səs verirdi. Nə oldu axırda? Gəldi, yaralandı, döyüldü, söyüldü, işgəncə gördü. Əli qırıldı. Axırdan elədi, getdi, baş nazir oldu. Çox özür istəyirəm, Mahmud bəy. Çox özür istəyirəm. Efirdə xışıltı var Sevinç xanım. Bəli, mən də başa düşdüm, mən də hiss etdim, eşidirəm bunu, amma açığı, sadəcə olaraq xahiş edərdim ki, danışmayanlar bəlkə mikrofonu bağlasınlar. Məhəmməd bəy, mümkündürsə mən hamıya, hər kəsə bu sualı vermək istərdim və sizin fikirlərinizi eşitmək istərdim bununla bağlı. Əvvəla, siyasi partiyaların dəstəyi məsələsi, mən özüm bu Osman Qızı kanalında 3 müxalifət partiyasının rəhbərinə bu sualı ünvanlamışam ki, 7 may etirazına dəstəksinizmi və hər 3 lider Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli, Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev və Ümid Partiyasının sədri İqbal Ağazadə hər üçü biz aksiyalara, etirazlara, mitinqlərə dəstəyik deyiblər, bu onların konstitusion hüququdur. Sizcə bu yetərlidirmi, yoxsa siz daha çox dəstək gözləyirsiniz, hesab edirsiniz ki, olmalıdır, bəlkə çağırışlar olmalıdır, parti üzvlərinə ki, daha fəal olsunlar, qoşulsunlar, iştirak etsinlər. Və ikinci sualım da budur ki, adamları aksiyalara, etirazlara çıxmaqdan çəkindirən, onları gözləyə biləcək repressiyalar ehtimalıdır. Bax, bununla bağlı siz nə təklif edirsiniz? Nə olmalıdır ki, hökumət bu etirazı dağıda bilməsin, dağıtmaq qədərində olmasın? Buyurun. Sevinç xanım, məsələ burada... Sizin səsinizdə xışıltı var, Məhəmməd bəy. Əgər mümkündürsə, bəli, mümkündürsə qulaqcıq taxardınız. Hələlik. Məhəmməd bəy, siz onda qulaqçıq taxın, mən Sevinç xanımın bu sualını... Davam edin, mən görünürəm. Cavab edin. Sevinç xanım, əvvələ hər
üç partiya liderinə təşəkkür edirik. Mən İqbal Ağazadəni şəxsən belə çıxışını gözləmirdim. Çünki İqbal Ağazadəni 3 gün bundan əvvəl sərt tənqid eləmişəm. Çünki mən insanı 3 dəfə yaxsa 4 dəfə zəng elədim ki, gəlin Hüseyin TV-yə çıxın. Mənim amalım birdir, Sevinç xanım. Siz jurnalistsiz, mən blogerəm. Mən Azərbaycan hakimiyyətini ən tənqid edən blogerlərdən biriyəm. Bu mənim konstitusiyon haqqımdır, azad sözümdür. Sən əgər mənim Azərbaycanlı balalarıma, orada Azərbaycanda yaşayan hamısı bizim balamızdır. Çünki eyni qanlanıq. Zəbüllər İlham Əliyev, Mehriban Əliyeva. Əgər Azərbaycan körpəsinin haqqını əlindən alırsansa, sən gedib qızlarınla Fransanın Paris şəhərində, Eiffel gülləsinin qabağında, deməli 6 mərtəbəli villaya sahib olursansa, bunu sən blogerlərdən gözlə. Baxın, mən təşəkkür edirəm həmin partiya liderlərinə, Əli Kərimliyə, Əli Əliyevə, Əli Əliyevə minnətdaram, İqbal Ağazadıya ki, 7 mayı dəstək veriblər. Bu çox gözəl təşəbbüsdür, Sevinç xanım. Çünki bizim sayımız artmalıdır. Yəni, partiya liderləri artıq hər kəs anlamalıdır ki, əgər sən birimləri düşmənçiliyi aparacaqsansa, özvə müxalifət lideri deyəcəksən, sən heç bir şey qazanmayacaqsan. Sən əksinə itirəcəksən. Yəni, insanların blogerlərə bilirsiniz ki, rəğbəti var, blogerlərə inanırlar. Çünki blogerlər, özünüz də bilirsiniz ki, Azərbaycan hakimiyyəti tərəfindən nə qədər təzyiqlərə məruz qalıblar, amma yenə də əqidələrindən dönməyiblər. Pul qarşılığında almaq istəyiblər, ondan sonra baskılar eləmək istəyiblər, yenə də alınmıyor. Baxın, canlı, belə deyək də, Məhəmməd Mirzəli. Nə günə qoyublar, adama 16 bıçaq vırıblar, adamı gülləliyiblər, yenə də nə olsun? Sabah sağlam, Allah onu qorudu, gəldi öz sözünü yenə də deyir. Bugünləri Azərbaycan hakimiyyəti bir şey anlasın. Azərbaycan hakimiyyəti dəyişməlidir. İlham Əliyev, Mehriban Əliyeva, YAP rejimi, hamısı tarixin arxivinə gedməlidir. Birinci, bunu dəyişmək lazımdır Azərbaycanda. Və mitingə gələn insanlar, Sevinç xanım, mitingə gələn insanlar bir şey fikirləşməlidirlər ki, mən evladım üçün çıxıram, mən anam üçün çıxıram, mən bacım üçün çıxıram, mən azad sözüm üçün çıxıram. Mən nə vaxta kimi, mən gedim, düşüm aşağı, qardaş 50 manat ver, qurban olun. İndi oğlanlardan danışıram da, təbii ki, bu hallar çoxdur Azərbaycanda. Qardaş, bir də sigaret ver də mənə, astaf saxlı çəkək də. Valla, bilirsiniz nə qədərdir bunlar? Çox biabırçı vəziyyətdədirlər, Azərbaycan xalqı. Yox deyə belə bir ölkə yoxdur. Sənin neftin olsun, qazın olsun, sənin təbii sərvətlərin olsun, qızılın olsun, sən dilənçi günündə yaşayasan. Amma hansısa yezidi kürklər, hansısa klanlar vaxtı ikən Allah qəni-qəni rəhmət eləsin Əbülfəz Elçibəy, mən həmişə ona rəhmət oxuyuram ki, o adam sırf demokratiya yaradmaq istəyirdi Azərbaycanda. Azərbaycan xalqını yaşadmaq istəyirdi. Əfsuslar olsun ki, xalq demokratiyanı yox, cəlladı seçdi. Gətirdi, cəlladı 34-də başına. Bunu da mən kimdə günahkar görürəm? Bizim yaşlı insanlarımızda. Hansı ki, o vaxt yaşlı insanlar idi. O vaxt Heydər Əliyevi dəstəkləyirdilər beləsinə. Ki, Heydər Əliyev gələcək, Heydər Əliyev Azərbaycanı dünyaya işıq kimi verəcək, şəfək satacaq. Yadınıza gəlir də sizin vaxtlar, o vaxt bu sözlər deyirdi ki, Azərbaycan dünyaya işıq kimi satacaq. Nə oldu bəs? Bu işıq kimi niyə satmırıq biz Azərbaycan xalqı bütün dünyaya? Niyə Əliyevlər satmalıdır ya bu işıq kimi? Niyə Paşayevlər satmalıdır? Çox üzr istəyirəm. Niyə görə? Bugünlər Azərbaycan xalqı bərbad gündə yaşamalıdır. Şəhid ailələrinin evlərinə o çəkib göstərirlər hansı vəziyyətdədir. Adam utanır, Azərbaycanlı olmağına utanır. Əgər kiminsə vicdanı varsa, qeyrəti varsa, o utanmalıdır ki, mənim şəhidimin evi bu kökdədir, bu vəziyyətdədir. Bu bir. İkincisi, Azərbaycanda bugünləri qazilərimiz Yaşat Fondu tərəfindən güyə malicə olunur dırnaq içində. Amma heç bir qazi hələ orada malicə olunmuyor. Qazi bugünləri mitingə gəlməlidir.
Sən nədən qorxursan? Sən Qarabağa getdin, düzdür. İlham Əliyevin oyununda iştirak elədiniz, amma siz bilmirdiniz ki, bu oyundur. Biz bunları deyəndə, o İlham Əliyevin troll şəbəkələri qayıdıb deyirdilər ki, təxribat yaradmayın. Bunu düşman izləyir. Necə olur, bunu, mən dediyim sözü düşman eşidir. Qazinin evini, şəhidin ailəsinin evini bu düşman görmədi. Utanmırsınız. Siz nə yiyirsiniz, siz nə içirsiniz, siz nə adla Azərbaycan adını daşıyırsınız. Siz nəcəb, nətər deyim, İlham Əliyev, belə deyim də, özdə deyirlər ki, dövlət atributunu təhqir eləyirlər. İlham Əliyev Azərbaycan bayrağıdır. İlham Əliyev qəribimizdir bizi. İlham Əliyev heç kimdir. Atributlaşdırmayın İlham Əliyevi. Mehriban Əliyevanı. Onun bizim milli dəyərlərimizə heç bir dəxli yoxdur. Onu da bilməz. İlham Əliyev satqındır, xaindir. Əgər satqın deyilsə, əgər həqiqətən də müstəqil adamdırsa Sevinç xanım, bax sizin efir, belə deyək də, YouTube kanalında ən etibarlı, ən şəffaf efirlərdən biridir. Buyursun gəlsin, deməli, buyursun gəlsin Sevinç Osmanqızı TV-sinə. Qoşulsun, desin ki, Ayxal, bax mən gəlmişəm, biz sivil insan kimi, buyurun, blogerlər, mənim atamı niyə söyürsünüz? Mənim arvadımı niyə söyürsünüz? Mənim qızlarımı niyə söyürsünüz? Biz də çıxaq, deyə İlham Əliyev. Niyə söyürür? Gəl bura. Sənin qızlarının Londonda offshore şirkətləri hansı pullar hesabına gəlib çıxıb? Kimdir bunlar? Necə olur ki, 9 yaşında Heydər Əliyevin Rubrovkada, Moskvada, Milyarderlər Məhəlləsində 35 milyonluq mülkü aşkarlanır? Hardandır? Hardan oğurladınız bu pulları? Niyə xalqa vermirsiniz? Bax, sual doğurur. İlham Əliyev, mən ikisini deyirəm. Sən özəlləşdirmirsən Azərbaycanı. Azərbaycan büyünləri xarici investorlar gəlmir. Sevinç xanım, əgər müşahidə eləmişsiniz, siz oxumusunuz, bilirsiniz, daha çox ingilisli bilirsiniz, ingilislərlə əlaqədərsiniz. İnsanlar gedib Azərbaycanı yatırım eləmək istəmirlər. Niyə? İlham Əliyev deyir ki, mən 90%-ni qazanacaqam. Sən də 10%-ni qazanacaqsan. Hansı investor gəlib oraya yatırım eləyər? Kim gəlib o ölkədə işləyər? Heç kim. Heç kim hamballıq eləmək istəmir. Pul qoyan pul götürmək istəyir ölkədən. Və salam. Amma bunu bugünləri İlham Əliyev eləmir. İlham Əliyev Şahdağı özəlləşdirib. İlham Əliyev Şuşanı özəlləşdirdi. Güya Şuşa azad edib mənə. Şuşanı sən azad eləməmsən, İlham Əliyev. Şuşanı Azərbaycanın qeyrətli oğulları, namuslu oğulları, kasıb balaları öz qanları hesabına o dağı aşıblar. O Şuşa qalasını bizim düşmənlərimizdən azad ediblər. Öz qanları hesabına alıblar o torpaqları. Sən gedib büyünləri orada ağac qucaqlamalı deyilsən. Sən gedib büyünləri şəhid anasını qucaqla. Sən gedib büyünləri qazilərimizi qucaqla. Mehriban Əliyeva getirib qazilərimizin ayaqlarına su töksün. Onun yusun sonra da onun suyunu içsin. Mən bunu deyirəm. Mən vətənpərvər bir insanam. Mən Azərbaycanlıyam. Çünki mən bu ölkədə böyümüşəm. Bu ölkənin mentaliteti ilə böyümüşəm. Mən Azərbaycan xalqının pis yaşamasını heç vaxt istəmirəm. İstəyə də bilmərəm. Nəyə görə büyünləri Sevinç xanım Azərbaycanda hər bir məmurun evladı, məmurları qoyuram, onlar mənim üçün qanavlidə. Nəyə görə Azərbaycanda İlham Əliyevin nəvələri hər bir, belə deyim də, təamlardan datmalıdır. Hər bir ərzaqdan dadmalıdır. Amma kasıb balası dadmamalıdır. Kasıb balası ət üzünə həsrət qalmalıdır. Meyvə üzünə həsrət qalmalıdır. Və bunu Allah belə götürməz. Ay Azərbaycan xalqı, siz necə götürürsünüz bunu? Nəyə görə bilirlər Azərbaycanda ətin kilosu 15 manat olmalıdır? Sual edirəm də niyə? Bu kasıb gedib 15 manatı bilməsin ki, evladına yemək alsın, pampers alsın, həyat yoldaşının ehtiyacını ödəsin, öz ehtiyaclarını ödəsin, yoxsa kiraya pulu versin. Dolamısınız siz xalqı. Siz xalqdan nə istəyirsiniz? Siz Azərbaycan xalqının qənimisiniz də İlham Əliyev, Mehriban Əliyeva. Mən bunları Avropada səbirsizliklə gözləyirəm, Sevinç xanım.
Allah'ım and olsun. Məni nə Avropada hansısa polis, nə İlham Əliyevin mühafizələri heç kim saxlaya bilməz. İlham Əliyevin kəlindən yapışacaq, amma belə yapışacaq, deyəcəm, indi bax sən üz-üzə mən burada. Mənə sual verginən ki, sən mənim xalqımdan nə istəyirsən? Sən körpə balalarımızdan nə istəyirsən? Ay xayir, ay ermənilərə işləyən. Ha, Erməniyə qaz verirsən, Erməniyə işıq verirsən. Bu nətər oldu ya, bu nətər ola bilər. Erməniyə dəmir xəttə açırsan. Niyə? Erməniyə blokadadan çıxardırsan. Qarabağımı verdilər ki, Erməniyə blokadadan çıxardın mı? Bunun hamısını başlayacaq səbəbi bizim bu xalqın, Sevinç xanım, dəyərli blogerlər, bizim bu xalqın susqunluğudur. Nə qədər ki meydana gəlməyəcəksiniz, nə qədər ki haqqınızı tələb eləməyəcəksiniz, nə qədər ki öz haqlarınız uğrunda savaşmayacaqsınız və fərakəndə mübarizə aparacaqsınız. Bu rejim sizi udacaq, bu rejim sizi məhv eləyəcək. Amma nə zaman bir olub meydanlara axışacaqsınız, bu rejimi dizlərini yerə qoyacaqsınız. Onda demokratik Azərbaycan olanda Allahıma and olsun mənim heç bir vəzifədə gözüm yoxdur. Amma bax bu insanlar gördüyünüz ola bilər kimsə sizi hansısa vəzifəni tuta bilər. Demokratik Azərbaycan olanda və o qayda qanunu xalq qoyanda polis də sizə işləyəcək, hakimiyyət də sizə işləyəcək. Neftdən, qazdan gələn gəlirin çox demirəm, mən Sevinç xanım 20%-ni xalqla bölsə hakimiyyət, yəni uşaq başına, çox da demirəm, istəmirəm de çox, 20%-ni ver. İnsanlarımız var, işləmirlər. Kiminsə səhhətində problemlər var. Onları evlə təmin elə. Azərbaycanda insanlarımız öz Azərbaycanında kiraya yaşayır. Öz Azərbaycanında dilənir. İnsanlar, gənclər gedir əskərliyə, gəlir, evlənmək istəyir, çox üzr istəyirəm analardan, bacılardan. Evlənmək istəyir bu adam, evlənə bilmir. Niyə? Bu evlənsin. Bunun evi yox, eşiyi yox. Bu ailəsinə necə baxacaq? Bu sabah yoldaşına necə baxacaq? Bu uşaq oldu, uşaqda necə baxacaq? Bir yəni dövlət hansı qayğını göstərir gənc ailələrimizə, ya gənclərimizə, ya tələbələrimizə? Ölkədə təhsil yox, ölkədə səhiyyə yox. Hər şey məhv eləyiblər bunlar. Bir dənə İlham Əliyev çıxsın desin ki, mən Azərbaycan xalqı üçün. Bax bu işi görmüşəm. O da Azərbaycan xalqının xeyri nədir? Allahıma and olsun deyirəm, YouTube-umu da bağlayıram. Çıxıram deyirəm ki, bağışlayın. Mən yəqin səhv olmuşam. Yəqin mənim başım işləməyib. Mən sizə şər atmışam. Axı sən bir dənə də olsun Azərbaycan xalqının xeyrinə bir dənə belə deyim də xeyir qərar verməmisən. Ya olsun sənin 125 o Milli Məclisdə oturan qoyunların, hə? Mən onları təhqir edirəm. Çünki onlar mənim xalqımın haqqına giriblər. Onlar Azərbaycan körpəsinin haqqına giriblər. Onlar azad sözü boğublar ölkədə. 10 milyon Azərbaycanlının 130-dan artıq siyasi məhbusu var. Niyə? Nə üçün olmalıdır bu? Polad Aslanovu İran ajanı qoyublar. Əfqan Sadıqovu rüşvət xorluqda ittiham eləyirlər. Qadın bir jurnalistimiz var idi, çox deməli adı yadımdan çıxdı, deməli üzrlü saysın. Hansı ki Azərbaycanda keyfiyyətsiz dərmanları və narkotiklər ifşa elədiyi üçün gedir apteki çəkir, insanı aparıb qoyurlar həbsxanaya. İnsanları orada əziyyət verirlər. Elvin İsayev məsələsi, Ukraynada Azərbaycanlı bloger Rusiyada yaşayırdı, hamınız bilirsiniz. Tənqid edirdi, müxalifət də tənqid edib, iqtidar da təhqir edib. Adamı gətirdilər, oğurladılar, gətirdilər Azərbaycana, işgəncə verdilər Sevinç xanım. İşgəncə nə dərəcəsində istəyirsən? Erməni, erməniliklə o işgəncələri verməz. Bunların qanında Azərbaycanlı qanı axmır. Bugünləri hansı xalq gəldi onun dalıyca? Xalqı, onun efirinə 10 min, 11 min, 12 min adam baxırdı. Hansı insanlar gəldi, bugünləri ona dəstək verdi? Ya da Tahir Heydərov. Tahir Zəngilanlı kimi tanınır Facebook səhifəsi.
Neye göre Tahir Zəncilanını İlham Əliyev? Şəxsən sənin siparişinlə, səndən Qarabağını istədiyinə görə Zəncilanlı balasını, neye göre onu şərli həbs elətdirmisən? Narkotiklə. Güya bu narkotik alverçisidir. Ama bu kadar abırsızlık, bu kadar hayasızlık ne kadar olar? Ama ne istiyorsan bizim bu gənclərdən, bizim genofondumuzu ne kadar sən məhv edəcəksən? İlham Əliyev, Mehriban Əliyeva. Bu ne daxı? Bu ölkəni niyə dağılırsınız? Niyə dağıdırsınız? Niyə bir dənə Azərbaycanlının rahat yaşamasına şərait yaratmırsınız ölkədə? Nə qədər? Nə olacaq? Qalanı aldın, söktün, dağıttın, Şuşanı söktün. Heç Şuşalılar gedib Şuşaya. Öz evlərinə girməmişsən onları söktün. Ey onların evlərini? Ay sənin evin boş mu uçulsun İlham Əliyev, Mehriban Əliyeva? Benden bu kadar, teşekkür ederim. Teşekkür ederim size. Ah bir dakika, bir dakika Sevinç Hanım. İnsanlar ona göre meydanlara gelmelidir ki. Ona göre meydanlara gelmelidir. Ne kadar ki siz meydanlarda olmayacaksınız. İlham Əliyev ve bu rejim sizin o kadar hakkınızı yiyecek. Perakende şekilde mübarizə aparmayın. Hamınız bir yerde. Toplanın, gelin meydana. Sizi orada heç kim istəyə bilməz. Kardeş, gelmişim, hakkımı istəyirəm. Ara məsafəsi saxlayın. Ağzınızda maska. Hal-hazırda Azərbaycanda pandemiya olduğu üçün, yəni bu aksiyanın dağıdılmaması üçün və konstitusiya buna icazə verir ki, hər bir Azərbaycan vətəndaşı istədiyi yerdə azad şəkildə aksiya keçirə bilər. Mənim konstitusiyon haqqımdır. Vəssalam, sənə heç kim heç nə deyə bilməz. Və ona sənə nə cinayət işi düşür, nə səni aparıb sutkalığa sala bilərlər. Heç bir şey eləyə bilməzlər. Ona göre de meydanda olun. Meydanda olun. Öz evladınızın geleceğini fikirləşin ki, necə bugünleri biz İlham Əliyevin əsarəti altında yaşayırıq. İlham Əliyev Azərbaycanı böyük bir həbsxanaya çevrilir. Sabah sizin balalarınız İlham Əliyevin ya balalarının ya nəvələrinin köləsi olmasın. Teşekkür ederim. Teşekkür ederim Hüseyin TV, Orxan Bey, Nətaram. Buyurun. Sorular mı yenib? Bəli. Sorular mı? Buyurun, buyurun. Sevinç xanım, demək ki, burada bəzi insanlar yazırlar ki, hakimiyyətə kim gələcək, kim təmsil olacaq hakimiyyətdə? Onu demək istəyirəm ki, Azərbaycan hakimiyyətində təmsil olacaq şəxsləri indidən biz müəyyənləşdirə bilmərik. Biz deyə bilmərik ki, bu günlər Əli Kərimin hakimiyyəti təyin edirik. Biz bugün deyə bilmərik ki, İqbal Azadı gələcək, nə və yaxud da Əli gəlir. Əziz Azərbaycana, siz başa düşməlisiniz ki, Azərbaycana kim hakimiyyətə gələcəksə İlham Əliyevdən sonra bunu siz qərarlaşdıracaqsınız. Əvvəl kimi olmayacaq. Siz illərdə elə bilirsiniz ki, hakimiyyəti necə deyim də, yəni kimsə təyin edir. Əslində Azərbaycanda hakimiyyəti, prezidenti, nə bilim, o deputatları Azərbaycan xalqı təmsil etməlidir. Daha doğrusu onlar seçməlidirlər. Biz illərdir seçə bilmədiyimizə görə bu hakimiyyət üzvlərini, prezidenti, nə bilim, deputatları biz elə bilir ki, kimsə gətirib bunları qoyacaq yerinə. Qaldı ki, burada bəzi insana sual verirlər ki, sizin məqsədiniz nədir? Bizim məqsədimiz ondan ibarətdir ki, Azərbaycanda dəyişiklik etmək və bizim özümüz də gəlib o hakimiyyətin daxilində təmsil olunmaq. Və bu günlərin bəli, biz artıq hər kəs açıq şəkildə öz fikrini burada düşünürəm ki, ifadə etməlidir. Artıq hər kəs öz fikrini bildirməlidir. Qısa konkret olaraq, mən şəxsən Azərbaycanda yeni hakimiyyət dəyişərsə, gəlib o hakimiyyətin daxilində təmsil olunmaq istəyərəm. Və olacam da. Niyə görə olacam? Çünki bundan sonraki hakimiyyət indiki hakimiyyət kimi korrupsiya bata bilməsin. Bundan sonraki hakimiyyət indiki kimi insanlara işgəncə verə bilməsin. Bəli, burada olan bloggerlər hakimiyyət dəyişəndən sonra da yeni hakimiyyətə nəzarət etməlidirlər. Yeni hakimiyyətin səhvləri olanda onların hər birini xalqın gözləri önünə açıb səlməlidirlər. Xalqa deməlidirlər ki, əziz Azərbaycanlılar, baxın, bu günlərim yeni hakimiyyətdə də qaranlıq məqamlar var. Yeni hakimiyyətdə, məsələn, deyəlim də, pirvəlisi, isası, məsəl üçün deyəlim də, kimsə dövlət büdcəsində nəsə çırpışdırmaq istəyir. Bax, bunun qarşısını almaq döntəri biz bloggerlərdir, o hakimiyyəti təmsil olunmalıyıq. Qaldı ki, bu günlərim Razi Nurullayev adında bir yaramaz deputat var, Sevinç xanım. Burada bir məqam açmaq istəyirəm. Demək, çıxıb deyib ki, Avropada oturan söhüş söyənləri cəzalandırmaq lazımdır. Razı Nurullayev mən yaxşı tanır. Hətta Razı Nurullayev 2014-cü ildə mənim haqqımda bir status yazmış ki, Məhəmməd Mirzəli elə bir qəhrəmandır ki, o qəhrəmanlardan bir də yer kürəsinə gəlməyəcək. Bu həmən Razı Nurullayevdir ki, sonra 2019-cu ildə Razı Nurullayevin şəxsən, həmən o deputatın şəxsən muavini mənim yeznəmi döymüşdü xırdalanda.
Əgər ləhəm kimsə şübhəsi varsa, açsın interneti, yazsın Məhəmməd Mirzənin yerinə döyənlər kimlər görəcəksiniz. Həmən Razı Nurullayı, adam döydürən, cinayətkar, quldur, oğru, bir daha Məhəmməd kimi yer kürəsində qəhrəman gəlməyəcək deyən bir insan, indi deyir ki, Avropada oturub söhüş sürənlər. Razı Nurullayı, siz indiyə qədərinə gəldiniz, soruşdunuz mu ki, Semiz xanım, səsim yaxşı gəlir? Hə, Razı Nurullayı, siz indiyə qədərinə gəlib soruşdunuz mu ki, İlham Əliyev niyə söylür Orxan Avcunun dediyi kimi? Heç vaxt soruşmamışsınız. Mehriban Əliyeva niyə söylür? Və yox, deputatlar niyə söylür? Ancaq özünüz özünüzü söydürmüşsünüz. Bax, Razı Nurullayı, sən çıxırsan bu günləri. Sən müavinin gedir, mənim yeznəmi döyür. Sən mənim müavinin mənim yeznəmi döyəndə, mən çıxdım kimi təqdir elədin? Təbii ki, İlham Əliyevi. İlham Əliyevi kim təqdir etdirdiyini Sevinç xanım və yaxud da burada oturan bloqerlər? Razı Nurullayı, Razı Nurullayı mənim yeznəmi döydürəndən sonra mən kimi söyməliyəm? Mən kimdən qisasını almalıyam? İlham Əliyevdən. Mən gəlib kəsəndə, mən ki, çıxıb kimə söz deməliydim? Deməliydim ki, Allah köməyiniz olsun, mən gəldiniz, kəsdiniz, burada qanımı tökdünüz. Qan axıtdınız Fransadan aşkərində. Təbii ki, yox. Əziz Azərbaycanlılar, bunlar quldurlardı, bunlar cinayətkarlardı, bunlar elə bir axmaq insanlardı ki, nə danışdıqlarını heç özləri belə bilmir. Yəni, bunlar o qədərinə tüfeylə həyat süzən bir insanlardı ki, yolun qırağında elə bir ki, Balaxanın yolun qırağında zibil atırlar. Həmən zibilləri gətirib qoydular 125 dənə milli məhzisə ki, gəl günə sən Allah burada şeylə, deputatlıq eləcəklə. Həmən insanlar, ağızlarından kanalizasiya yıvıran insanlar da otururlar. Uşaq pulu məsələsini qoyurlar bir kənara, tərtər məsələsi cinayət qalıb bir tərəfdə, Azərbaycan xalqına işgəncələr qalıb bir tərəfdə, Avropada söhüş söyənlər. Çıxardın qanun. Qanun çıxardana görə nə olacaq? Azərbaycan hansı qanunu Avropada işləyir? Azərbaycanın qanunu Azərbaycanın daxilində işləyirmi? İşləyir. Ancaq kasıbların, yetim yüzsüzlərin, nə bilmi, fağırların, başına vurduğunuz, əlindən çörəyini aldığınız insanların üstündə. Hansı nazirin üstündə qanun işləyir? Bu günlərin Rövnə Qabdullayevin oğlunun videosunu yaymışam. Valla, billah gerçəkdir. Yəni, orada heç bir montaj filan yoxdur. Nədir? Yığıb ətrafına dostlarını, qəlyanı qoyub, əslində qəlyan bu günlərim qadağandı Azərbaycana. Pıs-sabıs qəlyandan çəkir. Qapalı məkanda keyf edir. 2 milyonluq saat itirir. Heç Azərbaycan hakimiyyəti bir dəfə çağırıb Rövnə Qabdullayevə sual verdi mi ki, ay Rövnə Qabdullayev və yaxud da ay məsəl üçün Əli Həsənov o vaxtı nəvəsi vurub o bir adamı öldürmüşdü, sonradan getdi, iki ay yatdı içəri, sonra çıxdı. Çağırıb deyirmi ki, sən bu nəvən, oğlun, qızın, uşağın hansı pullarla bu günlərin bu milyonluq maşınları, saatlar alırlar? Əziz Azərbaycanlılar, əziz vətəndaş, əziz soydaşlar, bu ölkənin başında duran yaramazlardır sizi bu günə salanlar. İlham Əliyevdir. Əli Əhmədov çıxır deyir ki, yapın sədri. Bu günlərin həbs olunan deputatların yapıcı olduğuna görə üzülürəm. Siz indi qədər nə, siz AXCP-ci müsavatçı bir deputat qoymuşsunuz ki, kesin icra hakimi üzr istəyirəm. Yəni, hər hansısa başqa bir icra hakimi, hansısa bir partiya məhsul olan icra hakimiyyəti varmı Azərbaycanda? Hamısı yapıcılardır, hamısı quldurlardır, hamısı oğrulardır. Yığmışsınız ətrafınıza, bu günlərim Azərbaycan xalqının qanını içirsiniz. Və nə edirsiniz? Gedirsiniz 3 gündən bir, 2 gündən bir dənə icra hakimiyyəni tutursunuz ki, bizim bu iqtisadi inkişafımızdır, bizim bu nəyimizdir. Özünüz təyin eləmişsiniz, özünüz vaxtında pul almışsınız, indi də artıq pul yoxdur büdcədə. Nə qalmalısınız? Həmən icra hakimiyyətinin o milyonluq villaların əlindən almaqdan ötəri, biz də sənə sahib olmaqdan ötəri, paşa holdingə onları qatmaqdan ötəri, nə edirsiniz? Gedirsiniz, cəmaatı vurursunuz, əlindən alırsınız. Görə bilmirdi ki, İlham Əliyev 10 il bundan qabaq Əli Paşa nə bilim Kimov kimdir, korrupsiyonel cinayətkardır. Biri nə bilim kebabçı işləyib, icra hakimiyyətləri haqqında bir rəy verdiriblər, paylaşım edirlər həqiqətən. Biri kebabçı işləyib vaxtında, biri nə bilim fizika müəllimi olub, biri nə bilim kimyavist olub, biri nə bilim nə olub. Beləsini insanları bəs gətirib sən ölkənin bəs ən ali qurumlarına qoyanda belə savadsız tüfeylə həyat sürən insanlar və bilmirdin ki, bu naxı belə olacaq. Sən gətirdin Məhəmməd kimi insanları qocun icra hakimiyyətinin başına, gör icra hakimiyyəti necə olur? Sən gətirdin hər hansısa bir gəncə bir vəzifə verdin mi? Ancaq nə edirsən? Ancaq terror hadisəsi törədirsən. Gəl ki, sual verginə ki, abala sən nə istəyirsən? Sən ölkəni necə görmək istəyirsən? Mən də səhət öz təklifimi verim. Öz mən planlarımı verim ki, ayrıca, məsəl üçün mən Göyçayı götürüm. Orxan götürsün Masallıyın. Nə bilim, hər hansısa bir gənc götürsün başqa bir rayonu. Deyim ki, bax, bu formada, bu konspektdə, bu rayonu idarə eləsəniz, həm ölkəmizdə inkişaf olar, həm o Göyçayın əhalisi normal şəkildə həm bu günlər İsraildən Fransiyaya nar gəlir. İndi təbii ki, bu məsələyə aid deyil, amma Göyçayda nar var da. Göyçayları batır qalır. Göyçaylardan başqa heç onu almır. Çıxardın da dünya bazarına. Ancaq sən İlham Əliyev öz kürəkəninin pomidorundan, xiyarından başqa Rusiyanın bazarına heç kəsin pomidor xiyarı çıxmır. Niyə? Çünki monopoliya yaratmışsan. Çünki dədə malın kimi baxırsan Azərbaycan mülkünə. Azərbaycan xəzinəsini elə bil ki, hansısa bir şah ölüb o vaxtı.
Hemen şahdan elə ki, Azərbaycan qalıb, indi övladları da qırışırlar. Bu deyir ki, bu qızıl kisəsi mənimdir, bu deyir, yox, bu qızıl kisəsi mənimdir. Bu qızıl kisəsi deyir ki, bu hansısa xanın, nə bilim, vəzirin bu şəxsi malikanəsi deyil Azərbaycan. Azərbaycanlara da verin, də uşaq pulu qalır, pensiya qalıb, nə bilim, filan qalıb, Qarabağ qaziləri orada ağlayırlar, birin psixoloji problemi var, birin əyəqi yoxdur, biri protesini yandırır, biri protesini götürür, aparır, özünü asır. Bu bir yalbısılı olar. Əgər elərim, sən İlham Əliyev Qarabağ qazinə sahib çıxa bilməyəcəkdinsə, sən nə bilim, o digər şəhid ailələrin sahib çıxa bilməyəcəkdinsə, cəmatın balasını aparır, niyə qırdırdın orada? Mən deyəndə ki, ay cəmat, aparırlar, sizi boş-boşuna qırdırırlar, mən burada var yoxuma söylədilər. Yəni gördünüz, İlham Əliyev əslində Azərbaycan xalqının var yoxuna söylədilər. İlham Əliyev də Azərbaycan xalqını təhqir edər. Məhəmməd Mirzəli yox, digər bloqerlər yox. O cəhətdən Azərbaycan xalqı düşünməlidir. Azərbaycan xalqı nə bilim, papağını qoymalıdır qarşısına, şilyapası olsun, nə bilim, çeçenkası olsun, nə olur olsun, kimin nə cür papağı varsa qarşısına qoysun, fikirləşsin. Bu artıq sonuncu deyib, bundan sonrası yoxdur. Azərbaycana yenə deyirəm, bundan sonra hakimiyyət dəyişsə belə, yeni hakimiyyət gəlsə belə, Azərbaycana ayağa qalxmaq çox zülümlü olacaq, çox çətin olacaq. Neftin qiyməti 30-40 dollardır. Bundan sonra Azərbaycanın nə qədər nefti qalıb? 2025-ci ildə Parisə artıq dizelli, benzinli maşınların girişinə qadağa qoydular. 2030-cu ildə, 35-ci ildə Fransada da benzinli maşınlar olmayacaq, dizelli maşınlar. Azərbaycan nefti kimə lazımdır? Biz 10 qəpik almayacaqlar o nefti. İndi yəni vaxtımız yəni azdır, zamanımız azdır. Bu zaman ərzində nə gördük, gördük, Azərbaycan səhləndirə bilir. Yeni töhfələr verə bildik, nə bilim, elektrik stansiyaları aça bildik, nə qardıq, nə isə bunu dirədik. Bundan sonra daha heç bir şey eləmək mümkün olmayacaq. Yenə deyirəm, papağınızı qarşınıza qoyun, fikirləşin. Övladlarınızın gələcəyi üçün, qozlar cəhənnəm, öləcəklər gedəcəklər. Amma gənclərimiz var bizim. O yaşlılar boş verin, koronadan olsa hamı bir bir töyox kimi qırılır böyle Azərbaycanda. Onlar boş verin. Əsas məsələ orta yaşlı olan, 35-40 yaşında olan insanlara səslənirəm. Övladlarınız var sizin. Eləyin ki, övladlarınız sizdən sonra sizin kimi, nə bilim, o pis gündə, belə də rəzil durumda yaşamasınlar. Ləyaqətsiz həyat sürməsinlər. Qoyun övladlarınız Azərbaycanlı kimi, qoyun kişi kimi, qoyun Həcər kimi, qoyun nə bilim, o Cingiz Nigar kimi və yaxud da digər insanlar kimi yaşasınlar. Qoy başları dik diyansın o insanları. Azərbaycanlı deyəndə utanıb başdan aşağı salmasınlar. Dünyada Azərbaycanlı deyirsən, deyirlər hansı, deyirəm Ermənistanın böyründə bir dənə balaca ölkədir. Valla məndən soruşurlar ki, Azərbaycan hansı ölkədir, deyirəm Ermənistan, Türkiyənin yanında. Belə tanıyırlar. Adi Ermənistanı tanıyırlar, Sevinç xanım. Adi Ermənistanı tanıyırlar. Azərbaycanı tanıyan yoxdur. Niyə? Çünki Azərbaycan hakimiyyəti də biz rüsvayıb bütün Avropada. Məndən bu qədər. Davam edəsin dostlarımız. Təşəkkür edirəm. Ancaq bir ifadənizə sadəcə olaraq replika vermək istərdim. Bizim yaşlı təbəqəmizin də biz burada görmək istəyirik və onlar da ən çox bu azadlığa haqq edənlərdir. Həm cavanlar, həm daha təcrübəli təbəqəmiz. Təbii ki, Sevinç xanım, mənim o sözüm o dəyişiklik etmək istəməyənlər, o İlham Əliyev və o Heydərəliyevin zamanı qalmış yaşlılara. Təbii ki, o yaşlılar bilirlər ki, mən ona qədər nə yaşlı dostlarımız var, analarımız var, bacılarımız var, qardaşlarımız var, babalarımız var, dayılarımız var. O İlham Əliyevin dönəmləri, kişi otur günə yerində, sən dövlətçi ilə dövlətçi etməyəsən, onların yaşamağından da koronaları götürsünlər, aparsın, Sevinç xanım, yaşamasınlar. Buyurun. Sevinç xanım, icazə verin. Mən hələ hər kəsdə xahiş eləməyən reqlamentə bir balaca riayət eləyəm və maksimum dərəcədə biraz qısa danışalım, çünki vaxt məhdudiyyəti var burada efirinizdə. Deməli, sualınıza mən qısa şəkildə toxunmaq istəyirəm partiyaların dəstək verməsi məsələsi. Ümumiyyətlə, dəstək vermək, məsələn, maddi dəstək olur, mənəvi dəstək olur və belə deyim, real şəkildə dəstək olur. Məsələn, indi yaxşı, sağ olun, belə mənəvi şəkildə olsa dəstək verdiniz. Amma baxın, 100 min üzvü olan bir partiyasınız. Bu partiyanı siz, məsələn, deyə bilərdiniz ki, çıxın, dəstək, bax, o elə şəkildə dəstək vermək olardı, özünüz də başda olmaqla meydana çıxmaq olardı. Amma bugün bir gəlin sual verək, İqbal Ağazadə, bunun partiyasında nə qədər adam var ki, bu da özünlə adam götürüb bizə çıxardı meydana dəstək olacaq. Yəni, söhbət, yəni sözlə dəstək bir bağlıca, yaxşı, təşəkkürlə sözlə dəstək, amma baxın, xalqın durumuna baxın, xalqın vəziyyətinə baxın, artıq dəstək, dəstəyi artıq əməli ilə verilməlisən sən, bir əməl eləməlisən, ha baxın, belə, çünki xalq bugün pis vəziyyətdədir, artıq hərəkət eləmək zamanıdır, neysə, bunu qoyuram mən bir kənara. Deməli, dəyərli vətənlər, həqiqətən... Əslində, yaxşı bir ismarıcdır, yəni bu mənəvi dəstəyə görə təşəkkür, amma daha çox dəstəyə ehtiyac var. Xalq sizdən hərəkət gözdür, 30 ildir siz, olmuraq belə,
müxalifət də müxalifətçiliyini göstərməlidir Azərbaycanda. 30 il müxalifətçiliyini eləmək olar mı? 30 İlham Əliyev. Hər halda konkret bir aksiya çağırılıb, etiraz çağırılıb. Biz bilirik ki, Azərbaycan özündən bunu etmək nə dərəcədə çətindir və ona görə yalnız mənəvi dəstək kifayətlənməmək həm də öz üzlərinə qoşmaq. Baxın, partiyanızın fəalları tutulur. Ha, yaxşı, çox gözəl. Başa düşürük. Amma deyir o canavar tək qalanda başına çaqqal çuqqal yığışar. Siz 100 min, 50 min meydana tökün, xalq da sizə baxıb bir cəsarət tapıb meydana çıxacaq. Yoxsa 5 nəfər, 10 nəfər olmur axı belə. Bugün əziz Azərbaycan xalqı, baxın gördünüz, deputatlar oturublar, o eləsi var 20 ildə oturub orada, 25 ildə oturub orada. Əvvəl Elçibəyin dövründə, sonra keçdi özünü satqındı da, bu qanında satqınlıq var. Elçibəyin vaxtında deputat idi, indi gəldi oldu, bayrağı götürdü, qılıncının altından keçdi, keçdi oldu Əliyevçi, yaptı. Bunlardan siz nə xeyir gözləyirsiniz? 30 ildir bunlar oturub orada. Adlarını millət vəkili qoyublar. Bunlar millət vəkili, millətin qənimidirlər bunlar. Millət zillət vəkilidirlər bunlar. Siz bunlardan nəsə gözləyirsiniz? Xeyr. Olmayacaq. Bunlar bu hakimiyyətdən qədər heç bir şey gözləməyin. Baxın, yaşlı məsələsində toxundunuz. Yaşlı. Ay yaşlılar. Niyə? Bax, çoxunu görürəm. Ha, mən videolarda çıxıb müsahibə alırsan. Sağ olsun, yaşlı bir pensioner adamdır. Sağ olsun, cənab prezident. Ay, niyə sağ olsun? Sən nə qədər pensiya alırsan ki, sən cənab prezidentə sağ ol deyirsən. Sən bir Avropaya bax, gör, sənin taylarını burada neynir? Nə qədər pensiya alır sənin taylarını? Sənin taylarına burada hansı dəstəklər olur? Sənin taylarına burada hansı dövlət tərəfindən əlavə köməklilər olur? Sən durub deyirsən ki, cənab prezident sağ olsun. Ayda 130 manat verir, onu da hər ay 20-20 kəsirlər. Onu da 2 aydan bir verilir. Elə balans eləyiblər ki, 2 aydan bir gəlir pensiyalılar. Və indi mən sizə bir dəhşətli faktı indi deyəcəm sizə. Deməli, Sevinç xanım, əziz izləyicilər. Deməli, Kəmaləddin Heydərov bir dəfə rayonların birindən səfər eləyir. Yolun qırağına keçəndə gözünə bir dənə villa sataşır. Siz diqqət yetirin. Şoferinə deyir ki, gedin o villanın sahibini öyrənin. Görün, kimindir o. Gedir. Orada Axranaya soruşur ki, bəs bu villa kimindir, deyir, almaq istəyir, deyir, yox, bunu ala bilməzsiniz, elə belə adam. Deyir, sən neyirsəniz, deyir, daha deyir. Nəsə, bunu sıxışdırır, axırda deyir, Kəmaləddin Heydərovundur bu villa. Yəni, deməkdə məqsədim o ki, Kəmaləddin Heydərov bu məmurlar, nazirə ölkəni zəbd eləyiblər. İlham Əliyevə nə lazımdır? Pulu gəlsin, ayda tasını versinlər buna. Bunların rayonunda, elə rayon var, bunların 10 nənə villası var. Bu adam görür nə gündə ki, bu öz villasını tanımır ki, bu mənim villamdır. Bu kimin pullardır, əziz Azərbaycan xalqı? Bu sizin pullarınızdır bu. Niyə haqqınıza sahib çıxmırsınız siz? Elə o qədər faktor açırıq. Məsələn, filan məmurun 2 milyonluq sadə, nə bilim, Əliyev ailəsinin Dubayda, Londonda villaları. Oturub sadəcə buna seyirci kimi baxırıq ki, hayda, hayda deyib keçirik. Belə olmamalıdır bu. Bu şeylərə görə ölkədə üsyan baş verməli ki, bu neft, bu qaz, bu qızıl yataqları, bunlar hamısı xalqın pullarıdır. Hər şey normal kimi. Hətta eləsi var, qayıdıb deyir ki, deyir, o məmur da deyir, ona da olmasın, mənə olsun. Görün, bu nə qədər səviyyəsiz insandır ki, özünü alçaldır ki, deyir, o məmurdur. Məmurun boynuzu var, yoxsa arxasında quyruğu var, yoxsa mələkdir, nədir bu? Sən bunu belə qəbul etsən ki, bu məmurdur, məmurun belə olmalıdır. Mən bütün təbəqələrə çağırış edirəm. Elə bax, başda qazilər olmaqla. İlham Əliyev, yaxşı, biz dedik, söydünüz ki, bizi, yox, siz ermənindən maliyyəşirsiniz. Ermənindən maliyyəşirsən bu evdə yaşayar mı? Mənim bugün maddi yardıma ehtiyacım var, mənim utandığımdan demirəm. Baxın, mənim evimə baxın, ermənindən maliyyəşən dediniz mənə. Sizlərə əsaslanıram, əziz qazilər. İlham Əliyev sizi oyunun qurbanı elədi, ayağınızı itirdiniz, zamanınız məhv oldu. Əssalam. Bu gün elə qazilərə başa edin, belə səhv başa düşməyin. Artıq onun həyatı məhv oldu. Evlənmək, zat, su. Gəlin gerçək danışanda. İlham Əliyev bunu məhv elədi. Amma bunu nisbətən də olsa bir əvvəlki vəziyyətinə gətirmək olar. Protest tapmaq və yaxud da ən müasir dövrdən qol zat şeylər vardı, o elektronik hətta elə müasir texnikalar var ki, beyinlə işləyir, hərəkət eləyir, protez qollar, zatlar. Eləyə bilərmi? Eləmir onu. Niyə eləmir? Çünki sən İlham Əliyevçiyə maraqlı deyirsən. Ay qazi, sən bugün çıxıb deyirsən ki, mən böyrəyimi satmam. Ay, niyə böyrəyini satırsan sən? Onsuz sən itirdiyini itirmirsən də, sən niyə böyrəyini satsan? Böyrəyini satırsan deyir, amma çıxıb İlham Əliyevdən tələb eləmir ki, İlham Əliyev,
Sən Ali başsan, başı baş komandansan, yoxsa Ali başı boş komandansan, mən getdim, sən əmr verdin, mən getdim, vuruşdum, qolumu itirdim, qılçamı itirdim. Hanı, bunun əvəzində mənə nə verirsən sən? Gətir, qoy ortaya, mənə kömək elə. Sən bunları tələb eləməkdən sən durub deyirsən ki, böyrəyimi satıram, intihar eləyəcəm, çıxıram körpüyün başına, özümü atacam yerə. Bu nə bu, acizlikdir bu. Bizim bu millətə nə yediriblər, nə yetiriblər? İnsanlar bugün ümitsizliğe dursa olur. Son haberiniz var mı? Son 3 ayda Azerbaycan'da neçə yüz nəfər intihar hadisəsi baş verir? Son 3 ayda neçə yüz intihar, neçə dənə yox, neçə yüz dənə intihar hadisəsi baş verir? Sizin bunlarda haberiniz var mı? Məmurlara baxın. Ölkə o kadar bir qudurğan bir vəziyyətə gəlib çatıb ki, hansı ki bunların qoyduğu qanunlara baxın bir siz. Vilayət Eyvazov'un muavini gedir özü üçün bir parti təşkil edir, qızları yığır başına, 60 yaşı var ya, ağbaş bir şeydir, qoca kaftar. Özünə cavan qızlarla eşq məclis təşkil edir, nə bilim, nə inir, amma kasıba gələndə yox, olmaz. O gün eşdirəm deməli, İsmaillı'da 10 nəfərdən ibarət bir nişan məclisi oranı basıb dağıdıblar. Sanki elə bir ki, İŞİD orada terör aktı şey eləmək istəyirmiş, törətmək istəyirmiş. O terör aktının qarşısını alıblar bura. Polislər elə girir. Amma hansı ki məmurlar var bugün. Mən eşidirəm Eldar Mahmudovun. Deməli, dünən bu zomda neydi səhvimləmsə, mənə məlumat gəlib. Bu zomda ki, bağ evində. Əməlli başda alt gün məclisi keçirib. Özə qapalı şəraitdə. Orada böyük həm qapalı yer var, həm açıq yer var. Bugün, əziz xalqım, demək ki, o eləməlidir, o məmurdur, ona olmalıdır. Niyə görə bugün hansısa məmur itinə qızıl balıq yedizdirir? Məmur itinə qızıl balıq yedizdirir, amma sən bugün bir çörək nədir, bir yumurta nədir onu alıb yiyə bilmirsən. Heç elə ailələr var, bəzi ailələr var, evində soyutma kartof yiyir, amma eləsi var, o soyutma kartofu da taba bilmir. Bu qədər olar mı, dəyərli vətənlər? Bunlar 30 ildə zəlidirlər bunlar. Qanımızı içməklə məşğullar bunlar. Hər növ mənada qanımızı içirlər ha bunlar. Hər növ bunlar zəlidirlər, yapışırlar, əl çəkmirlər. Ha bunlar əl çəkmir, sən bunlar üstündən get. Bunların üzərinə yerimək lazımdır artıq. Və yenə də qaydıran müxalifət partiyalarına. 30 il müxalifətçi eləmək olmaz. Sən bunu görmürsənmi? Görmürsənmi? Yaxşı çıxıb danışırsan, o qazi belə, bu qazi belə. Qarda hərəkət eləmək lazımdır. Artıq hərəkət eləmək lazımdır. Artıq çox sümüyə dirənibdir daha. Bir şey eləmək, hamılıqla birləşmək lazımdır. Partiyalar birləşməlidir. Üzvlərini, partiya nümayəndələrini birləşdirməlidir. Hamı birləşməlidir, qardaş. 30 ildir bunlar yapışıblar, zəli kimi xalqın damarına qanını içirlər. Artıq birləşmək zamanıdır, əziz xalqım. İçinizdəki qorxofunu götürün artıq. Bəsdirin. Sənə demirəm ki, çıx orada yandır, dağıt. Sən bugün evində adını görürsən, çıx yedim ha, mitingdir. Hay qardaş, niyə görmür? Səni buna görə heç kim şey eləməyəcək. Səni buna görə tutub aparmayacaq, cinayət işi açmayacaqlar, işgəncə verməyəcəklər, Məhəmməd Mirzəli kimi başını bədəndən ayırmayacaqlar. Heç bir şey eləməyəcəklər sənə. Sən niyə gəlmirsən qardaş? Ay qardaş, mənim problem var, nədir sənin problemin? İlhamın adını çəkməyə qorxursan, yaxşı, çəkmə. Sənin problemin nədir? Hardan gəlmirsən? Filan rayonuna, Sabunçu rayonu, İzrabatçı qardaş, mən yığıb boğazadım. 50 dənə problemlər var. Biri torpaqdan, biri mənzildən, qazilər, şəhid anaları, uşaq pullar. Dünyada yeganə ölkə ki, uşaq pulu verilmir. Və bu verilməmək bəs deyil. Durub deputatlar xalqdan məzələnirlər, xalqı ələ salırlar bunlar ki, o deyir, ölkədə uşaq pulu verilməz ki, orada deyir, uşaq doğulmasın. Bu nə ciz-ciz dümrədir, bax bu Azərbaycan Respublikasının Milli Məclisinin deputatı, sizi idarə edənlər bunlardır. Deyir, o ölkədə deyir, uşaq bulu verilmiş, orada deyir, uşaq doğulmasın. Siyahmış Novruzov idi. Ha, hay qədər, bizi bunlar idarə edirdən, ha? Bundan artıq idarə edəcəyik. Siz, baxın, siz bunların idarəçiliyi altında xoşbəxtli mi tapırsınız, deyim, yoxsa sizə ləzzət mi eləyir? Bunlar sizi hər yolundan təhqir eləyir. İlham Əliyev çıxır bir təhqir eləyir, deputatı bir təhqir eləyir, naziri bir təhqir eləyir. Nazir çıxır deyir ki, biz deyir, büdcəyə deyir, qənaət eləməliyik. Yalansa sənin atana nəhlət, deyir büdcəyə, Sami Şərifov deyir, büdcəyə qənaət eləməliyik. Amma özünün bu dəqiqə Avropada milyardları var, büdcəyə qənaət eləməliyik. Əlin Ağayev, dövlət tərkəsinin
Abi o dövlət təhlükəsi, o dövlət terror xidmətidir bu. Götürür cəmaatın ailə, şəxsi şeyini otaqlarına kameraları yerləşdirir. Əlin Ağayev, sən o kameranı apar cəmaatın xaladenin içinə yerləşdir da. Gör orada nələr baş verir o xaladenin içində, o xaladenin soyduğunun içində sıçanlar gəzir. Ged onları yerləşdir da, ay namussuz. Baxın, görün, hakimiyyətə bir dənə barmağını qatdalayıb, adam yox ki, deyəsən ki, bu, filan kəsə barmaqdan göstərsən, deyəsən, bu yaxşıdır. Bir balaca yaxşıdır, heç bir yaxşıdır. Çünki bunlara heydərizm iynəsi vurublar, bunlara heydərizm iynəsi vurublar. Bunları kökündən kəsməsən mümkündür. Kim ki deyir, məsələn, hakimiyyət dəyişəndən sonra yapdan, indiki hakimiyyətdən kim nəsə qalacaq? Xeyr, o iri boynuzların hamısının kökünü kəsmək lazımdır. İlham Əliyev başda olmaqla bilən hamısının kökünü kəsmək lazımdır. Yeni, tam gənc belə deyim, sastavdan ibarət yeni bir kadr gəlməlidir. Bizim kimi? Bəli, Avropanı görmüş, Avropanın demokratiyasını görmüş, Avropanın mədəniyyətinin sistemin, sosial sistemini, hətta müdafiə sənaye sistemini, hərbi sistemini, təhsil sistemini, səhiyyə sistemini görmüş insanlar gəlməlidir hakimiyyətin başına. Bugün baxın, baxırsam insanlara insanlara deməli baxın. Toylara niyə icazə vermir? Mən deyirəm, mən boğazımı cırıram artıq neçə ay ki, bunlar xalqa qarşı cinasi deyirlər. Deyirsə bu nə danışır bu boş-boş. Baxın. Toylar olmayanda nələr baş verir? Nəsil artmır, evlənmək olmur, nəsil artmır. Bu cinasit deyilmi? Cinasit nə deməkdir? Soyqırım deməkdir. Yəni bir nəslin kökünün qabağını almaq. Və budur İlham Əliyev rejimi bir nəslin soyqırımı eləyərək Azərbaycanların kökünü kəsir da bununla. Və digər həmin bax o müharibə variantından yenə soyqırım elədi. Əziz xalqım, bunlar hamısı gerçəklərdir və bunlara baxıb seyirci kimi baxıb keçməyin. Bunları ciddiyə qəbul eləyin. İçinizdə bir nifrət olsun, qəzəb olsun bu rejimə qarşı. Və çox təəssüf eləyirəm ki, bugün Azərbaycanda bilmirəm İlham Əliyev xalqın beynini necə yönləndiribsə bugün bizi ciddi problemlər maraqlandırmır. Bizi ancaq show business, hansısa bir şeyin nə bilim intim videosu bizə daha çox elə şeylər maraqlı gəlir ki, hə qalma qal show business, əyləncə, belə şeylər bizə daha maraqlı. Belə bunun başını bıraxın artıq. Övladlarınızı telekanallardan uzaq tutun. Təşəkkür edirəm sizə. Məhəmməd bəy bugün təzə notlar gətirdi çıxışına ki, bizim kimi biz gəlirik. Mən elə bilirəm ki, siz məcazi mənada hər halda bu nəzər tutursunuz. Çünki biz, yəni bizim kimi gənclər mənasında ki, Azərbaycanda özünü realizə edə bilməyən, sərhədlərimizdən kənarda yaşamaq məcburiyyətinə qalan və s. Amma hər halda mən belə başa düşürəm ki, düzəldin mənə əgər mən səhv başa düşürəmsə, bu etirazı təşkil etməkdən, təklif etməkdən, bu təşəbbüsdən fikir heç də gəlib Bakıda prezident aparatında oturmaq deyildir. Dəyişikliyə nail olmaqdır. Xalq özü bu dəyişikliklər nəticəsində seçki keçirəcəkdir, istədiyini seçəcəkdir və həmin o seçilənlər isə öz hökumətlərini və kabinetlərini formalaşdıracaqlar. Mən bunu əlavə etmək özümə borc bildim. Ona görə ki, özü öz adımdan tam qətiyyətlə deyə bilərəm və mənim kimi əminəm ki, bir çox bu platformada iştirak edənlərin bundan birbaşa heç bir qazandığı yoxdur. Biz yalnız bizim qazandığımız Azərbaycanı, bizim doğma vətənimizi, tarixi vətənimizi, bizim bağlarla bağlı olduğumuz bu vətənimizi demokratik, azad, seçkili, insanların, vətəndaşların hüquqlarına hörmət olunan bir ölkə görməkdir və bugün belə bir bunu reallaşdırmaq üçün bir bəhanə də vardır. Deməyək ki, Azərbaycanda miting keçirilmir, deməyək ki, miting çağırılmır, heç kəsi toplaşmağa qoymurlar. Mayın 7-si bu reallığı dəyişmək üçün bir şansdır. Və bugün mən bugün bu qrupda iştirak edən bütün bloqerlərimizə öz təşəkkürümü bildirmək istəyirəm. Saylı günlər qalır 7 maya. Təbliğat aparılmaqda davam edəcək, bu kanallarda davam edəcək, eyni zamanda biz özləyəcəyimizə də müraciət edirik. Siz də bu sözü, fikri, tarixi yayın, təbliğ edin və əgər Azərbaycan dəyişmək istəyirsinizsə, bir an öncə dəyişməyə qalxmaq lazımdır. Sözü olan varsa, buyurun. Əlavə etmək istəyirəm.
Qabil bəy, üzr istəyirəm, mən o bizim kimi məsələsini aydın gətirməsəm. Sevinç xanım, təbii ki, Azərbaycanda az önce dediyim kimi dəyişiklik baş verərsə, seçki yolundan dəyişiklik, yəni hakimiyyət dəyişsə, İlham Əliyev hakimiyyətdən rədd edib göndərə bilsə, tarixin zibilliyinə, digər diktatorlar kimi, yenidən seçki keçirilsə, təbii ki, xalq burada seçəcək və düşünürəm ki, əgərlərim hər hansısa bir partiya, məsələn, seçilərsə, hakimiyyətə gələrsə, təbii ki, bizim kimi də gənclərə orada ehtiyacları olacaq. Çünki nəyə görə biz gəlib orada lazım olan, demir ki, biz prezident gəlib olacaq və yaxud nəsə bir şey olacaq. Ən azından Göyçayda bir icra hakimi olsam, Göyçayların bütün problemlərinə əlac olaraq, Göyçaylılara qoymaram ki, hər hansısa bir nazir, məsəl üçün məmur və yaxud da polis rəisi, polis serjantı insanların haqqını tapdırsın. O zəhətdən deyirəm ki, sabah hakimiyyət dəyişsə, növbət dəfə prezident seçkiləri keçirilsə, demokratik şəkildə cəmiyyət öz prezidentini seçəndən sonra bizim də öz iddiamız var. Məsəl üçün deyim ki, hər hansı vəzifə etməyə, məsəl üçün deyirəm, iddiasız bir insan yoxdur. Artıq hakimiyyət bunu bilməlidir, xalq da bunu bilməlidir. Gəlib Azərbaycan hakimiyyətində təmsil oluna bilərik. Təbii ki, mən bunu məmnuniyyətlə qəbul edərəm. Əgərlərim hər hansısa bir təklif olarsa, gələcək zamanlarda İlham Əliyevin hakimiyyətində deyil ha. Nə vaxtsa Azərbaycana demokratiya qurularsa, təklif etsələr ki, Məhəmməd, istəyirsən də gəl ilə bu vəzifədə çalışına, rüşvətxorluğun, korrupsiyanın, əxlaqsızlığın, özbaşınalığın qarşısını alcına, təbii ki, mən də hə deyərəm, yox demərəm. Bu cəhətdən o cəhətdən deyim ki, yəni bizim kimi. Sevinç xanım, deməli mən bu partiyalar barədə bir iki söz deməsəm, Zəyin partiya. Çağış edirəm, öz növbənizi gözləyəm. Bir də Sevinç xanım efiri bitirir, son söz kimi dedi? Bitirmir, Sevinç xanım əlavə istədi. Kimin əlavəsi var? Bitirirsiniz mi Sevinç xanım, siz efiri yoxsa? Buyurun, buyurun, dinləyirəm sizi. Buyurun. Buyurun, onu da İmam Ədin bəy, buyur sizdən sonra mən davam edeyim. Deməli Sevinç xanım, siz iki sual verdiniz 7 maya, bir də dediniz ki, represiyalara necə etmək olar ki, represiyalar olmasın. Yəni, bu 7 may mitinglər əfəsində korrupsiya rəhinə bir fond var Moskvada və yəni Navalny yaratdığı bir fonddur. Orada Navalny'nin mavini var, Maria Pevçıqdır, tamamı adı. O xanım deyirdi ki, əziz xalqım, öz xalqına müraciət edirdi. Deyirdi, 1000 nəfər olacaqsınız, sizi döyəcəklər. 10.000 nəfər olacaqsınız, sizi saparavajda gedəcəklər. Yəni, yanınızdan gedəcəklər həmin polislər. 100.000 nəfər olacaqsınız. Onlar sizin böyrünüzdə quzu balası kimi olacaqlar. Bax, ey xalqım, 1000 nəfər olsanız döyəcəklər. 10.000 nəfər olsanız yanınızdan gedəcəklər. 100.000 nəfər olsanız böyrünüzdə susacaqlar quzu balaları olacaq. Nə tərəfə haylasaz belə, qovalasaz o tərəfə də gedəcəklər. Amma onun kənd tərəfi dedim mən, ya qaldı başa düşsün. Deməli, Sevinç xanım, siz dediniz ki, üç partiya rəhbəri, yəni dedi ki, bunların konstitusiyon haqlarıdır. Mən istəmirəm indi nəyisə reqlam, yəni kontekstdən çıxardım, amma açıq belə deyərdim onu mən. Yəni, bu partiyalar demək istəyir ki, yəni siyasi mövqe ortaya qoyurlar. Deyirlər ki, biz yəni buna əleyhinə deyil. Yəni, bu o deməkdir ki, biz dəstəkliyirik demir, yəni əleyhinə deyilik deməkdir. Özləri bilərlər. Bizə deyirlər ki, onların konstitusiyon haqlarıdır. Hər insanın konstitusiyon haqlarını biz bilirik. Mən buradan da həmin partiya sədrlərinə səslənirəm ki, istəmirəm, məsələn, birini orada sevmirəm, ona buradan sözü ünvanlayıram. Sənin də şortikdə gəzmək konstitusiyon hüququndur. Get şortikdə gəz. Yəni, sən mənə çıxıb dəstəyi verirsənsə, sən mənə dəstək verəcəksən, qardaş. Verməyəcəksən, bu onların konstitusiyon hüququdur, bu nə istəyir, gedib eləyə bilər deyə bunu, yəni siyasi bu aldatmaca, bu oyunlardan sən heç nə edə bilmərsən, sən siyasi sferada heç kəs aldada bilmərsən. Bu uşaqlar artıq bişibləri bu siyasətin içində. Siyasət deyil, Azərbaycanda quzğunluqdur bunlardır. Əxlaqsızlıqdır bunlarda, amma bu uşaqlar yenə də bu blogerlər onu örgənir. Siz yalan danışırsınız, siz bilmirsiniz nə danışdınız. Amma siz nəfəs almamışdan qabaq, burada insanlar bilir ki, siz nədən danışacaqsınız artıq. Sevinç xanım, baxın, bu günləri efri başlayanda siz 3-4 dənə yəni ölkədə o baş verənlərdən danışırsınız. Dediniz ki, ölkədə çalxalanır, orada aksiya, burada aksiya, Tovuz hadisələri, Gəncə hadisələri, hamısı, yəni bunun əleyh, görürsünüzmü? Bu işləri düzəltmək üçün heç bir iş görülmür ölkədə. Və bugün özlərini siyasi şərhçi adlandıranlar, nə bilim, analitik adlandıranlar, analizçi adlandıranlar, siyasi analizçi, hərbi analizçi adlandıranlar, abazirivatik politolog deyirlər, bax onlar, onlar çıxıb, Azərbaycanlılar deyirəm, çıxıb demirlər ki, bunun axırı hərə gedir.
ki bunlar bilmirlər parapsixologiyanı. Bunlar bilmirlər ki bu ölkədə bu yaradılan, hansı ki bu dəqiqə baş verməkdədir, bu xaos qəsdən yaradırlar ki hansısa bir stişka, qığılcım baş versin. Onu da bu 7 may mitinginə nə isə calamaq istəyirlər. Baxın, mən buradan deyirəm, İlham Əliyev İyul hadisələrində necə o mitingi düzəltmişsə, elə bir şey düzəltmək istəyir. Amma bizim buna heç bir aidiyyətimiz yoxdur. Konstitusiyanın 49-cu maddəsi bizə əsas verir ki, yürüyüş, miting, piket istədiyimiz yerdə keçirə bilərik. Və biz öz konstitusiyon hüquqlarımızdan istifadə edərək, dinç, sivil şəkilində, əli yalın çıxıb öz haqlarımızı istəyəcək. Biz İlham Əliyevdən onun Dubai'dəki mülklərini, dünənləri Qənimət bəy Zahid yayınladı, Amerikadakı, özür istəyirəm, Moskvadakı və Moskva ətrafındakı o rayonlardakı mülklərini istəməyəcək. Hansı ki, onlar sizin pullarınızdan, balalarınızın boğazından çıxardılıb onları alıb İlham Əliyev. Biz onları da istəməyəcək. Biz öz konstitusiyon haqlarımızı, hüquqlarımızı istəyəcək. Biz söz azadlığı, demokratik seçki istəyəcək. Biz sərbəst toplaşma azadlığı istəyəcək. Biz fundamental hansı bizim haqlarımız, hüquqlarımıza, biz əsas onu istəyəcək. Biz ona nail olmalıyıq. Biz ona nail olandan sonra bu İlham Əliyev bilirəm, artıq o kürsüdə olmayacaq. İlham Əliyev nədən qorxur? Çoxluqdan qorxur. Çox olmalıyıq. Çox olanda qorxudacaq. Çox olanda onlar qorxacaq biz. Baxın, gəlin çox olaq. Siyasətçilərə səslənirəm, hansı ki bizə dəstək verirlər. Sizin də çox konstitusiyon hüquqlarınız var. Mən istəmirəm buradan sizə deyəm. Gedin həmin konstitusiyon hüquqlarınızdan siz istifadə edin. Mən sizdən dəstək istəyirəm. Çıxın, xalqınıza dəstək olun. Bu xalq sizin xalqdır. Bu məhv edilən Əliyev rejimi tərəfindən genosida məruz qalan xalq sənin xalqındır. Mən ona nə deyirlər onu, o fırlama ədəbi sözlərlə. Belə olmaz qardaşım, çıxacaqsan, dəstək verəcəksən, deyəcəksən mən partiyam, özüm getmirəm, gedin 100 nəfər onun yanına, o qardaşlarınıza kömək edin, o Avropada onlar təzyiqə, ailələri burada təzyiqə məhruz qalır, amma onlar bu əqidələrindən, yollarından dönmürlər, gedin onlara kömək edin, dəstək verin. Tutulacaqlar, tutulacaqlar. Nə, biz ola bilərik, siz tutula bilmərsiniz. Bizi Məhəmməd İlham Əliyev öldürdürə bilər, Manafı öldürdürə bilər, Orxanı döydürə bilər, Qabilin gözünə sıxırdı öldürə bilər. Deməli, bizə olar, sizin partiyəli şeyləriniz olmaz, funksiyonerlərinizə. Niyə qardaş, bu vətən hamımızındır. Gəlin hamımız bu daşın altına da. Siz oradan elan edə bilmirsiniz. Biz buradan edə bilirik. Eləmişik, çıxın da. Funksiyonerlərinizi çıxardın da. Olmazaq belə. Mən də sizə təşəkkür edirəm. Biz izləyicilərimizə həm də müraciət edirik ki, siz də əgər bu partiya sədrlərinə siz də bu təzyiqi göstərin. Çünki lokomotiv yenə də vətəndaşlardır, cəmiyyətdir. Cəmiyyət deməyəcəksə, heç kəs öz komfort zonunu tərk etmək istəməyəcək. Ona görə bu təzyiq vətəndaşlardan gəlməlidir. Siz də yeri gəlmişkən bu təzyiqi göstərin ki, çağırışlar edin. Daha çox təbəqələr bu çağırışları etməlidir, iştirak etməlidir, dəvət etməlidir. Ona görə mən istəyirəm ki, biz buradan vətəndaşlarımızı, izləyicilərimizi bu ismarca çatdıraq. Mən də sizlə tamamilə razıyam ki, sadəcə olaraq quru biz dəstəyik, hər kəsin etiraz çağırmaq haqqı var, amma bunun nəticəsi nə oldu, bunu tarix göstərər. Gəlin oturub tarixi gözləməyək. Biz artıq 30 ildir ki, tarixi gözləyirik. Axır ki, tarixi dəyişmək lazımdır, yeni tarix yazmaq lazımdır. Ona görə siz də təzyiq göstərin, çağırışlar edin, gediniz partiya sədrlərini yerindən tərpədin, deyin ki, siz müxalifətsiniz, nəyə girirsiniz bu aksiyalara qoşulmursunuz? Biz heç kəsi burada prezident seçmirik, heç kəsin gəlib hökumətdə oturmaq niyyəti yoxdur. Dəyişiklik etmək, Azərbaycanda bu etirazlar üzərində olan tabunu, qadağanı qaldırmaq, adamları öz etirazını ifadə etməsi üçün yaşıl yol açma, adamların eşitməsi üçün yol açma, onları eşitmək və beləliklə az da olsa tədricən bu dəyişikliklərə start vermək. Bunun üçün də bir daha təkrar edirəm, 7 may. Gəlin bu fürsəti qaçırmayaq. Buyurun, Qabil bəy. Deməli, mən 3 dəqiqə, üzəri 4 dəqiqə vaxtınızı alacağım. Birinci, məmurlar hara yerləşdirilirlərsə tayfa ilə yerləşdirirlər. Yəni aylığı, illiyi, girmək haqqı, aylığı, illiyi hamısını verirlər. Ona görə də nehrəmlilər kim olur olsun hara tayfa ilə girirlər. Bu bir. İkinci, biz bu qədər şəhid verdik. Görürük ki, Türkiyədə nazirlər
şehidin elinden öpürler gedib hospitallarda. Ama bir dana nazir görmedik cenazede iştirak eləsin. Bir dana şeyhi görmedik ki biz bir defa gelsin hasa şehidin, hasa qazinin cenazesinde ya hospitalda onun demeli ona baş çeksin. Elinden öpsün öpmeyi cehenneme. Qənimətlər parkı deyilən park Azərbaycan xalqını vəhşi vandal xalq kimi göstərmək üçün yaradılmış bir xalqdır. Bunu ancaq qananlar başa düşər. O eşşəklər, dala girmək istəyənlər başa düşməz. O ancaq Azərbaycan xalqını vandal vəhşi xalq kimi göstərmək üçün yaradılıbdır. Daha sonra 17 mayda Avropa Şurası Parlament Assambleyasında dinləmələr olacaq. Dinləmələr də Amerika Devlet Departamentinin hesabatına bənzəsə, vay halımıza, partiyalara keçirən, partiyalar öz ağırlığını qoymalıdır. Partiyalar blogerlik eləməməlidir. Elə mən onlardan yaxşı danışıram. Biz onlardan yaxşı danışırıq. Buradakı blogerlərin reyting onlardan da yüksəkdir. Bəzilərini deyirəm. Sevinç xanım deyir ki, dəstək verdilər, yəni pis baxmırıq dedilər. Bu dəstək demək deyil, sadəcə olaraq mane olmayıblar deyə təşəkkür edirik biz onlara. Əli İnsanovun partiyasına daxil olmaqdan, Əli bəy, digər partiyalar var hansı ki Əli Əliyev dediniz və yaxud o birisi hansı ki İqbal Ağazadə, mane olmayıblar deyə təşəkkür edirik biz onlara. Bu nə partiya deməkdir? Bu bir, əgər xalqa gün ağlamaq istəyirlərsə birləşsinlər, bir şey qoysunlar ortaya. Mən də danışmayayım da, mən də onda gündə ölümlə hədələyirlər, mən də pilləkəndə də vurub öldürə bilərlər, başımıza əllə oyun aça bilərlər. Yəni partiya rəhbəri belə olmamalıdır. Birləşməlidir bilmirəm. Neynəməlidir bilmirəm. Bu qani etmir bizi. Onlar blogerlik eləyirlər. Biz de haftada bir defa ben de günde 7-17 saat yayma çıkmasam, haftada bir defa ben yayma çıksam, beni de canlı 10.000-15.000 adam izleyer. Bir saat efere geçen de cemaat dünyanı dağıdır. Kaldı ki, ben parti rehberlerinin bu hareketinden heç biri, düzdür 30% qani eləyən var, 40% qani eləyən var, heç biri, Avropa bilirsiniz de Sevinç Hanım, bir tane jurnalist vəsqən qoyursan, deyirsən 30% Avropa Şurası Parlament Asambleyasında her şeye katılırsan, istediğin sözü deyirsən. Bugünkü gündə partiyalarımızın xarici siyasətdə bizi qani eləmir, hərəkətlərdə bizi qani eləmir, sanki partiya rəhbəri deyil, sanki bir blogerli. Özlərinə çəki düzən versinlər, əgər bu xalq ayağa qalxacaq, bizim gücümüzdən qalxacaq ayağa, heç olmasa xalqın içinə çıxsınlar. Partiya rəhbərləri bilmirsiniz, hamısının qrupları var, hamısı bizim efirlərə çıxmağa qadağalar qoyublar, çıxmaq olmaz. Mən bilmirəm, bizim efirə Türkiyədən partiya rəhbərləri qatılır, Türkiyədən paşalar qatılır, Azərbaycandan bəzi partiya rəhbərləri qatır. Bunlar niyə elə qadağaları qoyublar? Hamısı, mən olum, mən olmaz belə. Mənim güya buradakı blogerlərin məndən ötər gözü uçmur. Və hamımız Azərbaycanın azadlığı üçün, bu rejimdən rədd olması üçün əlimizdən gələni eləyirik. Bəli, ana müxalifət partiyası yaradaraq biz Azərbaycanda əməlli başlı gücümüzü qoyacağıq ortaya. Olmaz, mən belə baxıram, vəziyyət ürək açan deyil. Partiyalar məni heç biri qani etmir. Bir qadını mənim yoldaşımı terrorda itham edilir, birinin toxu çatmır ağzını açıb dəstəkləməyə. Nə deməkdir, nə partiya rəhbərdir bu? Mən danışmayayım, mən öldürərlər, sən danışma, sən öldürərlər. Onda Navalny də danışmayardı da. Nəysə, partiyalar barədə bu qədər. Miting deyəndə gördükdə Rusiyadakı mitinglər. Millət çox olursa, millət çox olursa polis quzu balası olur. Bəyəq İmaməddin bəy deyən kimi. Millət harda az olursa polis başına min oynasın. Dünyada Azərbaycan qədər blogerlər yoxdur. Türkiyə kanalları artıq bizlərdən məlumat götürüb yayımlayırlar, reyting topuyorlar. Çünki onlar başqa şeydən paylaşanda baxmırlar. Baxın, sərbəst kürsü var, BTV və OBS kanallar nə qədər reyting topuyorlar. Yerkəndə də Allah canlarını sağ eləsinlər, yəqin ki pul da kazanırlar. Da YouTube üzərinə. O pul Türkiyədə böyük puldur, yəni Azərbaycandır. Qaldı dünyada bizi kimi güclü blogerlər, media qurumları yoxdur. Elə əvvəl kimi Sevinç xanım danışırdı Qənimət bəy, bir də 10 il bundan qabaqdan başlayıb deyəsən Orduxan danışırdı. Həftədə bir dəfə, iki dəfə danışır. Maşallah, hamı gününüzdə yayın verir, hamı 2-3 dəfə yayın verir, hamının bir neçə kanalı var. Olmaz ha, partiya rəhbərləri. Mənə hörmətiniz yoxdur, olmasın. Mənim 3-400 minə yaxın abunəm var. Mənim 80 milyon ümumi izləyici olur günə, heç olmasa bizi 1 milyon, milyon yarım adam izləyir günə bizim efirlərimizi. Bizə hörmətiniz yoxdur, bizim izləyicilərimizə hörmətiniz olsun. Bu miting elə bir şey deyilir, Razborka da gedirik Razborkaya, söhbətə gedirik, namus söhbətidir, vətən söhbətidir. Az olanda səsimizi yavaş çıxardacaq, yola verməyə çalışacaq, 100 min olanda ayağımızı dirəcəyik, ilham rədd olur burada, sən bunları həll eləyən zibil döyürsən.
Zəng edirəm Azərbaycandan danışıram dostlarla, tanışlarla. Balaca uşaqları çıxır, mənlə danışır, qəbul edir. Deyirəm ki, bala sənə bu iqruşqanız adı uşaq göstərir. Bunu alınca, yox nə danışırsan, o pulu onu almaq olar, mənim atam pulu yoxdur. Və yaxud göz yaşı tökür bir acınla. Deyir, mənim atam çörək alaq adam, yəni elə bir vəziyyətdir ki, artıq hamı əlini daşın altına qoymalıdır, həqiqi mənada. Hani partiya rəhbərləri deyirdi ki, ölümə gedərik. Hə, ölümə gedərik, yox Amma Azərbaycanda aksiya təşkil edənlər hansı ki, elə yenə deyirəm də biri mənim yoldaşım. Cinayətçi qaldı terrorda ittiham ediblər. Yaxşı, bu da hakimiyyət saytları yenə paylaşır ki, qabili də gətirəcək, yoldaşını da işgəncə verir. Bir dənə partiyanın istər bu gizli yolları da var, indi açıq demirəm. Gizli ya açıq bir partiyanın dəstəyi yoxdur. Bir partiya ağzını açıb qorxusundan dillənən bir. Nə partiya oldu bu? Məndən onun nə fərqi var? Mən gündə 7 saat, 17 saat yayımda oluram. Partiya rəhbəri həftədə bir dəfə çıxıb 2 saat yayımda olur. Nə partiya? Belə partiya rəhbəri olar. Qətiyyən qani deyiləm. Qətiyyən. Nə oldu? Buyurun. Təşəkkür edirəm. Mən istərdim ki, biz yenə həmrəylik və birlik notları ilə bitirək. Yəni, hamıya açıq olmaq, inklusiv dəvət etmək, bu çağırışı maksimum paylaşmaq. 7 maya bir neçə gün qalır, bir növbəti etiraz günü Azərbaycanda və qoy bu Azərbaycanın cəmiyyətinin ən müxtəlif təbəqələrinin cəsarətlə öz səsini qaldıracağı gün olsun. Bugün bu müzakirədə iştirak edən blokçulara isə öz təşəkkürümü bildirirəm və qarşıda gələn aksiyada, etirazlarda və sizə işlərinizdə uğurlar arzulayıram. Təşəkkürlər. Təşəkkürlər, Səhəm. Çox sağ olun. Sağ olun.